Hususi sponsor ortoped virtübrolog Dr. Yusuf Zeynalov. Sabahın xeyir Azərbaycan, sabahın xeyir doğma vətən, səhərin lizeri tezdən oyan, mən Azər bəy və dəyərli əmkarım Günlar Səhliyarın təqdimatında efirdədir. Sabahın xeyir. Sabahın xeyir Azər, sabahınız xeyir olsun dəyərli izləyicilərimiz, gününüz uğurlu olsun, sabahın xeyir olsun doğma vətənimiz Azərbaycan və bugün də biz öz saatımızda, hər zamanki saatımızda, hər zamanki yerimizdəyik və səhərin lizeri tezdən oyan proqramı başladı. Və hər zaman olduğu kimi Azər, ən son yenilikləri ölkə və dünyada baş verən ən son yenilikləri xəbərdar, yeniliklərdən xəbərdar olmaq istəyirsə dəyərli izləyicilərimiz, birbaşa olaraq kanalımızı, doğma kanalımız Lider TV-yə köklüyün zəhmət olmasa, çünki biz başladıq. Azər, başlayaq. Başlayaq xəbərlərimizə. Təbii ki, xəbərləri nəzər salacağıq, hörmətli izləyicilərimiz, ilk olaraq və xəbərlərdən sonra da diqqətinizə çatdırıram ki, bizim proqramımızın ikinci hissəsində qonağımız olacaq Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü vəkil Nurlana Quliyeva. 510-3806 bizim əlaqə nömrəmizdir. Təbii ki, daimi izləyicilərimiz mütəmadi şəkildə studiyamızın nömrəsini bilirlər. Zəng vura bilərsiniz, hüquqla bağlı, bugün sərbəst gündür. Ümumiyyətlə, hüquqla bağlı, qanunlarla bağlı istənilən sualı təbii ki, hüquqşünasımıza ünvanlaya bilərsiniz proqramımızın ikinci hissəsində. Və xəbərlərə nəzər salmaq istəyirəm, hörmətli izləyicilərimiz. Fövqəladə Hallar Nazirliyinin bölmələri işğaldan azad edilən ərazilərə köçürüldü. İşğaldan azad olunan ərazilərdə Fövqəladə Hallar Nazirliyinin yanğın mühafizə xidmətləri fəaliyyətə başlayıb. Trendin məlumatına görə bunu Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov deyib. Nazir bildirib ki, dövlət başçısının tapşırığına uyğun olaraq əhalinin təhlükəsizliyinin təmin olunması və mövcud problemlərin aradan qaldırılması məqsədi ilə fəaliyyət dairəsi genişləndirildi. İşğaldan azad edilmiş ərazilərimizdə müvafiq strukturların təşkilinə başlandı. Artıq Nazirliyin Dövlət Yanğına Mühafizə Xidmətinin Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Şuşa, Kəlbəcər şəhərlərində və Xocavənd rayonunun Hadrut qəsəbəsində hissələri fəaliyyət göstərir. Bütün hissələr xidmətin yüksək səviyyədə həyata keçirilməsi üçün müvafiq texnika və avadanlıqlarla təchiz edilib. Bundan əlavə, Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidmətinin Qarabağ Regional Dövlət Yanğın Nəzarəti İdarəsinin müvafiq bölmələri Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı və Xocavənd rayonlarında da fəaliyyətə başlayıb. Digər xəbərlərimizə nəzər salaq, görək nə var. Azər, dünənki efirimiz çox gözəl oldu. Hətta mən deyərdim ki, dünənki efirdən sonra mənim öz şəxsi Instagram hesabıma da yazanlar hədsiz çox oldu və İbrahim doktor Əsədliyinə biz bir çox mövzulara, detallara toxunduq. Çünki nə qədər də olmasa biz bu mövzunun içindəyiksə, biz bu problemin içindəyiksə, mən də onun tərəfindəyim ki, necə ki Qarabağ mübahisəsini, Qarabağ münaqişəsini 30 ilin həsrətinə Ali Baş Komandanımızın ətrafında sıx birləşməklə və qeyd elədiyimiz kimi, yəni biz Müzəffər Ali Başkomandanımızın bir əmrinə tabi idi və o elə də oldu. Artıq 44 günlük müharibə zamanı bizim 30 ili həsrətimizə son qoyuldu və artıq neçə aydı Azər, martın 4-dən bu ayana etibarən kifayət qədər insanlar bir ilə yaxın olacaq. Çox təəssüf hissindən qeyd edirik bunu ki, bir ilə yaxın müddət ərzində artıq kifayət qədər koronavirus pandemiyasının qurbanı olanlar da olur. Çox təəssüf ki, artmaqda davam edir və statistikanı önümüzdəki dəqiqələr ərzində sizlərə çatdıracağıq. Təbibdən aldığımız məlumatlar əsasən, amma mən şəxsən onun tərəfdarıyam ki, Azər, təbibdən aldığımız informasiyalar, həmin o statistikalar, hansı ki, sırf test nəticələri olan insanlardır və yaxud da ki, xəstəxanalarda həyatlarını itirən insanlardır və yaxud da qeydiyyata alınan insanlardır. Nəzərə alsaq ki, insanlar bu problemi keçirirlər, amma test vermirlər və yaxud da ki, evində həlak olan, evində vəfat edən insanlar da kifayət qədər var, onlar statistikaya nəzər almırlar. Yəni, bizim həmin o gündəlik olaraq sizə dediyimiz 40-45 nəfər və yaxud da elə vaxt olur ki, çox şükür ki, aşı azalır, 30-20 nəfər olur, amma son günlər ərzində 40-dan çoxdur həlak olanlar, vəfat edənlərin sayı və mən qeyd eləmək istəyirəm ki, Ümumdünya Səhiyyə Təşkilatının ekspertləri koronavirusun mənbəyini tapmaq üçün Çinə yollanacaqlar və Ümumdünya Səhiyyə Təşkilatının ekspertləri komandası yeni növ koronavirus, yəni COVID-19 mənbəyini tapmaq üçün gələnli, yəni 2021-ci ilin yanvar ayında Çinə yollanmağı planlaşdırırlar və trendin məlumatına görə bu barədə missiyanın üzvü olan Fabian Lenders
Press agentliyinə müsahibəsi zamanı qeyd edib və onun sözlərinə görə Ümumdünya Səhiyyə Təşkilatının komandası artıq Çinli alimlərin müzakirələrinə başlayıblar və ehtimal edilir ki, ilk növbədə ekspertlər yeni koronavirusun ilk aşkarlandığı Wuhan şəhərinə yollanacaqlar. Məsələ təqsirkar ölkəni tapmaqdan ibarət deyil. Eyni zamanda məsələ nələrin baş verdiyini anlamağa çalışmaq və gələcəkdə bu məlumatları istifadə etməklə riski azalda biləcəyimizi anlamaqdan ibarətdir. Bildirilir ki, alimlər virusun ilk qeydə alınmasının alınmasından əvvəl dövr edib etməməsi müəyyənləşdirməyə planlaşdırırlar. Bunun üçün də onlar pandemiyadan əvvəl toplanan tibbi nümunələr araşdıracaqlar. Ekspertlər qrupunun həmçinin Wuhan şəhərində yerləşən bazarı da öyrənəcəklər. Ümumdünya Səhiyyə Təşkilatının qrupu həmçinin yarasalardan və virusu daşıya biləcək digər heyvanlardan nümunə toplayacaqlar və ekspertlər həmin bu nümayəndə qeyd edilib ki, ekspertlər qrupu Çində çalışdıqları müddətdə 2 həftənin karantin xaricində hər hansı bir məhdudiyyət haqqında məlumat verilməyib. Ümumiyyətlə, Səhiyyə Təşkilatının Çindəki missiyası 4-5 həftə davam edəcək. Missiyanın sonunda hesabat olacaq. Lakin mən əminəm ki, biz yenə də tam cavab ala bilməyəcəyik. Çox təəssüf ki, bunu bayaq da qeyd etdiyim kimi Ümumiyyətlə, Səhiyyə Təşkilatının nümayəndəsi qeyd edib. Azər statistikanı deyə bilirik. Statistikanı inşallah irəliyən dəqiqələrdə qeyd edəcəyik, hörmətli izləyicilərimiz. Bu arada mən xəbərlərə nəzər salmaq istəyirəm, görüm nə kimi xəbərlər var dəyərli izləyənlər. Bəlkə xəbərlərdən əvvəl mən statistikanı deyim, yoxsa? İstəyirsən deyilə koronavirusdan danışmışsan, statistikanı deyim, mən də digər xəbərlərə nəzər salmaq. Hələ ki, təbibdəki son statistika çox təəssüf ki, ayın 15-inə deyil, yəni dünənə deyil, bir öncəki günədir, yəni 14-ünədir ki, dünən yox, sıra günkü statistikanı qeyd edirəm və bir neçə dəqiqədən sonra da dünənki statistikanı sizə qeyd edəcəyim ki, 14 dekabrdakı statistika yeni yoluxanların sayı 3112, yeni sağalanların sayı 2923 nəfər və dünən yox, sıra günkü testlərin sayı 10045 nəfər, ölüm sayı isə 44 nəfərdir. Bu, qeyd elədim kimi, 14 dekabr olan günlük statistikadır. Çox təəssüf ki, artmaqda davam edir, artan templə davam edir ölüm sayıları. Çünki keçdiyimiz günlərdə 40 aşağı idisə, artıq 44-45 nəfərdir gündəlik ölüm sayıları. Və dünən doktorumuzun da qeyd elədiyi kimi, təbii ki, çox təəssüf ki, biz bunu qeyd eləməkdə davam edəcəyik. Bu ölüm sayıları, bu sonuncu ölüm sayıları deyil. Və çox təəssüf ki, bu artmaqda davam edəcək. Nəticə etibarən iş görülməlidir. Yəni, elə ümumi şəkildə elə bir iş görülməlidir ki, bu problem artıq, təbii ki, bütün dünyada var aydın məsələdir, amma biz minimum zərərlə bu problemdən çıxa bilək, bu bəladan çıxa bilək. Erməni təxribatının nəticəsində ziyan dəymiş evlərin bərpası üçün qiymətləndirilmə işləri sürətlə aparılır. Bunu Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov açıqlamasında bildirib. Nazir bildirir ki, bu məsələlər yekunlaşdıqdan sonra işlərə başlanılacaq. Mən digər xəbərləri də nəzərinizə çatdırmaq istəyirəm, dəyərli izləyənlər. Baxa görə nə kimi xəbərlər var. Prezident İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının tətbiq edilməsi haqqında sərəncam imzalayıb. Bir sərəncamdan yəqin ki, dünən artıq izləyicilərimiz, vətəndaşlarımız hərbiyə tanış olublar. Tətbiq olunanlar içərisində kiçik gizir Yusifzadə, Xudayar Müslümoğlu da var. Şəhid Xudayar Yusifzadə ölümündən sonra Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Xudaya yar olan bizim zabitimiz. Önümüzdəki dəqiqələr ərzində biz sözsüz ki, vətənpərvər musiqiləri dinləyəcəyik birlikdə dəyərli izləyicilərimiz və dünənki Xankəndidən olan görüntüləri düşünürəm ki, hər biriniz gördünüz və çox da gözəl görüntülər idi həqiqətən və Xankəndidən qondarma hökumətin binası əvvəl necə idi, indi necədir ki, orada əski parçaları var idi, deyirəm hazır, mən onlara bayraq demirəm, həqiqətən Ermənistanın bayrağı deyil, əski parçaları var idi ki, nəhayət ki, Xankəndi həmin o əski parçalarından azad olundu və dünənki görüntülər çox gözəl idi. İnşallah önümüzdəki günlər ərzində Azərbaycanın üç rəngli şanlı bayrağı məsələ Xankəndi hökumətinin binasında dalğalanacaq. Vətən müharibəsində şəhid olduğu haqda məlumat yayılan Vəliəhəd Vəliyev də erməni əsirliyindən azad olunaraq Bakıya gətirilib. Və Qafqazinfo-nun verdiyi xəbərə görə əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası 1998-ci il təvəllüdlü Vəliyev Vəliəhəd Şakiroğlunun Azərbaycana təhvil verildiyi açıqlanıb. Və atası Şakir Vəliyev Qafqazinfo açıqlamasında məlumatı bir daha təsdiqləyib və artıq ona bu barədə rəsmilər tərəfindən məlumat verildiyini bildirilir. Şakir Vəliyev hələ oğlu ilə əlaqə saxlamadığını qeyd edib.
Bax belə, bu dünənin xəbəri idi ki, bunda nəzərdə çatdırmış oldu. Bizim hərbçilərimizin təltif olunduğu medallarla bağlı informasiyanı verdin sən az öncə. Bəli. Mən qeyd eləmək istəyirəm ki, Azərbaycanın 3601 hərbçisi vətən uğrunda medalə təltif edilib. Onların sırasında 4 general-mayor, 46 polkovnik və başqaları var. Bütün şəhidlərə. Eyni zamanda onlardan 2756-sı ölümündən sonra bu medala layiq görülüblər. Azərbaycanın bayrağı ordeni ilə yanaşı, vətən uğrunda ordeni də verildi. Diğer bir haber nəzərinizə çatdırmaq istəyirəm dəyərli izləyicilərimiz. Fövqəladə Hallar Nazirliyi su qovuşan su anbarını nəzarətə götürüb. Fövqəladə Hallar Nazirliyi su qovuşan su anbarını nəzarətə götürüb. Trendin məlumatına görə bunu Fövqəladə Hallar Naziri Kemalettin Heydərov açıqlamasında qeyd edib. O bildirib ki, Azərbaycan Respublikasının işğaldan azad olunmuş ərazilərində müvəqqəti xüsusi idarə etmənin təşkili haqqında Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 29 oktyabr tarixli fərmanının 6.1-ci bəndinin icrası aidiyyəti üzrə təmin edilməsi məqsədilə Fövqəladə Hallar Nazirliyi Tərtər rayonu ərazisində yerləşən işğaldan azad olunmuş su qovuşan su anbarını mühafizəyə götürüb, belə ki, su anbarının təhlükəsizliyinin təmin edilməsi məqsədilə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin müvafiq qüvvələri tərəfindən ərazidə sutkalıq vasitəsiz nəzarət rejimi tətbiq edilir. Azər. Bəli. Biraz spontan olacaq bilirəm, amma Ramiz Rövşəninə yəqin ki, sənin bildiyin şeirlər var. Bilirəm. Xalq şairimiz Ramiz Rövşənin doğum günü olub keçdiyimiz günlərdə və Ali Baş Komandamız, Prezidentimiz, sözsüz ki, İlham Əliyev, xalq şairimiz olan Ramiz Rövşənə də bir biganə qalmayıb, doğum gününə ona bir ev hədiyə eləyib. Çox gözəl bir, belə deyə, bir adımdır həqiqətən, çünki Ramiz Rövşənin o qədər gözəl şeirlər var, istər sevgiyə, istər məhəbbətə, anaya, əsas da vətənə aid, bayrağımıza aid. Çox gözəl şeirlər var ki, irəlidəki dəqiqələrdə Azərbaycan. Deyərəm. Və gözlənilməz hədiyyələr həmişə xoşdur. Mənzil də insanın sevindirən hədiyyədir. Amma mənim üçün ən böyük hədiyyə o Qarabağ torpaqlarının işğaldan azad edilməsidir. O hədiyyəni də mənə başda Ali Baş Komandan olmaqla Azərbaycan ordusu bağışladı. Bu mənim sənətimə edilən hörmət, verilən qiymətdir. Buna görə təşəkkür edirəm. Ramiz Rövşən 74 yaşı tamam olur. Və Ramiz Rövşən mənim çox-çox sevdiyim şair. Allah hər zaman sağlıqlı, gözəl ömür nəsib eləsin. Amin. Ramiz Rövşənin bir şeiri var ki, mənim üçün o şeirin ayrıca bir yeri var. Və o şeiri mən öz istər WhatsApp-da və yaxud da Instagram-da paylaşan, həmişə deyirlər ki, o videonu mənə də göndərim ya izləyicilər ya da ki, dost tanışlar tərəfindən onlar da paylaşmaq istəyirlər. Yaxşı deyim o şeiri sizə. Bir fon musiqi verə bilsəz, xəbər edərsiniz mənə dəyərli rejissor elə həmin o şeiri deyərim. Rejissorlarımız hər şeyi çox gözəl bacarar. Bu fon musiqisini də bacaracaq, əminik. Yaxşı. Fon musiqini eşidəndə inşallah başlayacağım. Mən balam, bu dünya ilə oynama. Sən cavansan, dünya qoca dünyadır. Düşmən nədir, dost evini dost yıxar. Bilən bilir, dünya necə dünyadır. Ömrə günə itibar yox əzəldən. Bir də dönüb yarpaq olmaz xəzəldən. Beşiyindən bizə tabut düzəldən, bələyindən kəfən tikən dünyadır. Kim nə anlar bu zanlığın içindən, çoxlarını keçiribdir dişindən. Möhkəm yapış papağından, başından, başdan papaq alıb, qaçan dünyadır. Ramiz Rövşən, sizi çox sevirik. Allah sağlam can versin, sözsüz hazır. Düz mənim şeir potensialım yoxdur da, amma sənə söylədiyin şeirlərin hər birini çox bəyənirəm Azər həqiqətən. Və bizim xəbərlərə davam edirik. İnşallah önümüzdəki dəqiqələrdə sözsüz ki, bizim musiqi fasiləmiz olacaq dəyərli izləyicilərimiz. Qayıtdıqdan sonra yenidən studiyamız olacaq. Ona qədər gəl, koronavirusdan bağlı da bəzi xəbərləri. Var statistika, dünənin statistikasında. Dünənin statistikasında isə mən təbbin səhifəsinə də baxdım, Instagram səhifəsində də qarşıma çıxmadım. Ötən həftə ərzində dünyada yeni növ koronavirusa rekord sayda yoluxma qeydə alınıb. Dünya Səhiyyə Nazirliyindən verilən məlumata əsasən, dekabrın 7-sindən 13-nə deyib, deməli 4.329.927 nəfər yoluxub. Düşün. 4.329.927 nəfər və 70.436 nəfər isə dünyasını dəyişib. Məlumata əsasən 1.6 milyon yoluxma və 34.000 ölüm halı Avropa regionunda, 2 milyon yoluxma və 29.000 ölüm halı Şimali və Cənubi Amerikada,
290 min yoluxma və 4.4 min ölüm halı isə Cənubi Şərqi Asiyada qeydə alınıb. Qeyd edək ki, Dünya Səhiyyə Təşkilatının hesabatı yalnız rəsmi göstəricilər əsasında hesablanır. İndi bu rəsmi göstəricidir. Bunun qeyri-rəsmi tərəfinə baxsaq, bu rəqəmləri 5-ə vurmağımız kifayət. Bəlkə də daha çox. Bəlkə də daha çox. Nə qədər danışım? Mən artıq koronavirusdan danışmaqdan yorulmuşam. Həqiqətən mən koronavirusdan danışmaqdan yorulmuşam. Bu haqda məlumatlandırmaqdan artıq yorulmuşam. Deyirik, məlumatlandırırıq. Yəni, öz doğmalarımızı, yaxınlarımızı, sevdiklərimizi itiririk. Bundan artıq insan üçün nədir yəni? Ən ağır budur, bunu da yaşamışıq. Yəni, ona görə mən artıq bu haqda hansı bir əlavə bir fikir bildirmək istəmirəm yəni. Azər, keçid eləyək istəyirsən proqramımızın musiqili hissəsinə və daha sonra digər xəbərlərdən nəzərə salacaq. Digər informasiyaları sizlərin diqqətinizə çatdıracaq və eyni zamanda da dünənki COVID-19 ilə bağlı xəbərləri sizlərə deyəcəyik. Odur ki, klipimizi izləyək, qısa bir reklam fasiləsini izləyək, qayıtdıqdan sonra yenidən qaldığımız yerdən davam eləyəcəyik.
рассказ и музыкой души спираль, и ветер нежно обнимает плечи. Азербайджан, неповторимый край, от красоты твоей теряется дар речи. Улыбки искренне сияют добротой, под утро птицы пением пробуждают. Азербайджан, ты для меня святой, алмазы звезд таинственно сияют. Даров ценней природы в мире нет, леса, озера, горы и вулканы. Азербайджан, Всевышнего секрет, здесь люди от любви небесной пьяны. И эти люди как с небес для добрых дел и творчества спустились. Азербайджан, очаг святых чудес, мы не сломались, мы не возгордились. Все веры воедино на земле, любовь друг к другу, как угодно Богу. Здесь понимание и добро везде, нам к свету проложил Господь дорогу. Как хочется, чтоб мир не знал бы бед, несправедливости, болезни, горе, войн. Азербайджан, тебя любимей нет, склоняю голову, ты всех вершин достоин. Свое детство и помню это прямо как сейчас. Тепло от рук материнских и провожающих первый класс. Не оставляли с отцом, где бы не был ты сын. Никогда не забывай, кем ты являлся, как бы высоко не поднялся. По улицам твоим бежал, Каспием дыша, чтобы в эти дни вернуться, все бы я отдал. И ничто не сможет заменить твои берега. Где бы ты ни жил, знай, родина всегда одна. Yeah.
Çok güzel bir ifa izlemiş olduk, dinlemiş olduk sənəkçi dostlarımızın ifasından. Məsələ programımızın əvvəlində Ramiz Rövşəndən danışdıq və Ramiz Rövşəndən danışmışkən istəyirəm ki, çox sevdiyim Ramiz Rövşən şeylərini deyim, icazənlə. Əlbəttə. Ramiz Rövşən yaradıcılığı ümumiyyətlə Azərbaycan poeziyasında çox böyük bir yer tutur. Bir səhər yuxudan durub, özünü uşaq görəsən. Görəsən, hamı evdə deyilənləri sağ görəsən. Qorxasan, qaçıb gedilər, tez qapını bağlayasan. Geri dönüb içəridə təzə bir qonaq görəsən. Görəsən ki, qap qaradı o qonaq başdan ayağa. Ondan başqa, hamının üst başını ağ görəsən. Pəncərədən içəriyə dola-dola gün işığı içəridə boş-boşuna yanan bir çıraq görəsən. Söndürəsən o çırağı. Hamı birdən yoxa çıxa. Otaqda bir qara qələm, bir də ağ vərək görəsən. Bir səhər yuxudan durub. Ramiz Rövşən poeziyasında çox sevdiyim şeylərdən biri. Elə şeylər var ki, onları ikin dinlədiyin təəssüratda anlamlarını tapa bilmirsən, amma bir az dərinləri keçdiyin zaman hiss edirsən fərqin. Yavaş-yavaş sevdim səni. Hər gün biraz. Hər gün biraz da sevdim. Ən çox bu qış sevdim səni, qarda, ayazda sevdim. Gör birinə tez istinişdik, havalar soyunanda, adamlar qalın geyinib ağaclar soyunanda. Qar altından baş qaldıran çiçək tez sevdim səni. İstisinə qızındığın ocaq tez sevdim səni. Hələ bu cür sevməmişdim ömrüm boyu heç kimi. Səni sevdim qar üstündə yem axtaran quş kimi. Qorxa-qorxa bu sübh çağı, nə baxırsan görəsən, deyirsən ki, günə çıxıb, qar əriyir, deyəsən. Ramiz Rövşən, ürəyindən geçir bir şeir. Mənim deməyim ki, mənim ki, demək ki, sən o daxil ailəmi baxacaq. Məncə eləməyəcək. Əslində, Ramiz Rövşənin darıxır şeirini çox sevirəm mən, amma ki... Mən yıxılır şeirini istəyirsən. Daha yaxşı olur. Çaşıb solunu sağına, hamı bir uçdan yıxılır. Yadırğıyıb uçmağını quşlar qaşdan yıxılır. Üst tutup haqqın yoluna gedənlərin vay halına. Baş əymir dünya malına, qəpi quruşdan yıxılır. Öz dərdini çəkir hərə, öz dibinə çökür hərə, öz alnını iki yerə, bölən qırışdan yıxılır. Qocalır ağıldan uçdan, cavanlar bir şul baxışdan, xanımlar bir yalvarışdan, bir aldanışdan yıxılır. Belə də atan balası belədim, buyruq Allahdan belədim, bu dünya çoxdan belədir, lap yaranışdan yıxılır. Sən hansı şeyi qeyd edirdin? Darıxır. Bildin hansını deyirəm? Deyərəm o şeiri də istəsən, inşallah. İrəliyən dəqiqələrdə. Şeir, ümumiyyətlə şeir, poeziya, ədəbiyyat. Bilməm, mən məktəbdə oxuduğum illərdə belə hər zaman şeiri, poeziyanı çox sevən insan olmuşam. İndi ola bilər, sənin təbii ki, fənin ixtisasın hər zaman biraz tamam fərqli olub, yanaşmalı tamam fərqli olub. Amma bir şeir də var ki, bu şeir düşünürəm ki, ən ürəyə belə bərk olan insanı belə yumuşalda bilər. Bilməm, sənə təsir edəcək yoxsa. Kişilər bir olmur atan balası. Qorxağı var, igidi var. Amma hər kişinin öləndən sonra qəbri üstə ağlamağa bir qara paltarlı gözəl bir qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaşım olacaq, yadım olacaq. Bu dünyada bəlkə də sənə ən çox ağlayan, ən çox ağlatdığın qadın olacaq. Göz yaşları yuduqca başdaşını qəbrinini qucaqlayıb deyəcəksən, İlahi, illər boyu ağlatdığım bu qadın görəsən necə saxlayıbdır bu qədər göz yaşını. Bircə kərə nə saçını oxşamışam, nə gözünü sirmişəm, gözlərimə batır indi saçlarının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm, indi görən niyə çəkir dərdimi? Bu qadın başdaşımı öpüb sığallamaqdansa, yumruğuyla döysə, döysə yaxşıdır.
qəbrimin üstündə ağlamaqdansa məni söysə yaxşıdır. Yeri. Yeri qara paltarlı qadın, kiri, kiri qara paltarlı qadın. Bu qəbir də min qəbirdən biridir. Başdaşımı bəsdir bastım bağrına. Bütün mənə ağlayanlar kiridir. Sən də kiri, qəbrim damır, ağlama. Ramiz Rövşən. Estağfurullah, özür dilerim mənim. Gedək biz olmayan yerə, gəl əl-ələ tutub gedək. Gedək biz olmayan yerə, hər dərdi unudub gedək, dərdimiz olmayan yerə. Burada qoyaq özümüzü, bu qırışan üzümüzü, bu köhnələn sözümüzü, gedək biz olmayan yerə. Bir kimsə tutmasın xəbər, gəl çıxıb gedək bir təhər, bu ev, bu küçə, bu şəhər, bu dəniz olmayan yerə. Atam oğlu, az çapala. Sən deyən çətin tapılar. Bu Ramizi kim aparar? Bu Ramiz olmayan yerə. Yəqin ki, bugün Ramiz Rövşən yaradıcılıq gecəsinə həsr eləmiş. Yaradıcılıq səhərini. Darıxır deyirsən. Aha. Bu nətər darıxmaqdır? Axı kim belə darıxır? Cibimdə əlim darıxır, ağzımda dilim darıxır. Darıxır qabım, qaşığım, darıxır yorğan döşəyim. Evdə qalsam, evim eşiyim, yol geçsəm, yolum darıxır. Yoluma qızlar çıxsalar, gülübüm üzümə baxsalar, yaxama bir gül taxsalar, yaxamda gülüm darıxır. Hara atım bu kədəri? Yox hesabı, yox qədəri, görünür məndən ötəri. Haradasa ölüm darıxır. Azər, bizim kadro kazanmək... De. Bizim kadro kazanməkdaşlarımız deyirlər ki, Gülnar, sən ən yaxşısı, get riyaziyyat və həll elə. Dəyək elmlər və həll eləsən şeirdir mənə. Həqiqətən hər ənin bir ixtisası var. Mən özümü bildim biləli şeir deyə bilməmişəm də. Yəni, şeir deməmişəm. Yəni, deməmişəm, universitet, məktəb vaxtı daha doğrusu. O da necə? Yəni, o rəqəm olaraq 5 falan almaq üçün. I feel gone horus falan şeirlərindən deməmişəm. Yəni, mən özümü bildim biləni həmişə dəyək elmlərə maraqlı olmuşam. Riyaziyyat mənim üçün hər şeydir riyaziyyat. Hətta riyaziyyatdan 5 illik repetitorluq təcrübəm var. Eləcə də fizika, kimya falan, yəni dəqiq elmlər, konkret elmlərdə, yəni bilək 2 vur 2, 4, yəni bu qədər. Ona görə düşünürəm ki, yaradıcı tərəf məni deyil. Yəni riyaziyyat mövzuları və ya da dəqiq elmlər olduğu təqdirdə mövzumuz, o zaman sən sularda mən danışaram. Qəbul edək. Biz reklama keçid almamışdan öncə mən bir şeir də deyim, bu isə Nəriman Həsənzadə yaradıcılığından olacaq, ondan sonra da reklama keçid alaraq qayıtdıqdan sonra Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Vəkil Nurlanlı Quliyeva bizimlə bərabər olacaq. Şeir kimi qadın. Bəli, şeir kimi qadın. Danışacaq. Şeirdən də danışacaq və sizin hüquqla bağlı bütün suallarınıza Nurlanlı xanım cavab verəcək. Və sonuncu şeirimizdə bugün Nərman Həsənzadədən gedirmək istəyirəm. Elə dayanırsan, elə baxırsan, elə bir qarşında quru bir daşam. İpək saçlarını bir vaxt oxşayan, elə bilinə baxsa mən olmamışam. Səni dostlarımla, tanışlarımla mən tanış eləyərdim nə vaxtsa bir-bir. İndi özgələri yad ehtiramla, deyirlər tanış ol, nə qəribədir. Yuxuda görərdin nə vaxtsa hərdən, yolunu göstərdin yollardan uzaq. Mən sənin yuxundan çıxıb gəlmişəm, bu da bir yuxudur. Gəl tanış olaq. Qoluna girərdim bu yadındadır. Gedərdi yolumuz, arzumuz şərik. Qolum qollarının lap yanındadır. Toxunsa bizimdir, üzr istərik. Hayanda olduğumsa səhər, yaxşam. Aradın sən məni, gördün sən məni. İndi gözlərdin qabağındayam. Hayan da durum ki, görəsən məni. Nərman Həsənzadə, reklamlar. Xüsusi sponsor, ortoped vertebroloq Dr. Yusif Zeynalov. Hörmətli seyircilərimiz, proqramımız öz axarı ilə davam edir və mən bu arada təbii ki, proqramımızın xüsusi sponsorundan keçid almamışdan öncə istəyirəm ki, elə bugün əlişi bölümümüzdən danışım və əlişi bölümümüzdə də
Her zaman benim mütəmadi şəkildə istifadə elədiyim təsbihlər var. Burada isə FF Collection'a, Brent təsbihə çox dərin təşəkkürümüzü bildirirəm. Fərəc Quliyevə minnətdarlığımı bildirirəm. Çox gözəl təsbihlərdir və buradakı təsbihlər demək olar ki, hər biri təbii daşlardandır. Və istəyirəm ki, dəyərli operatorumuz bunu iri planda mümkünsə göstərək. Bu səhifələrim isə əqiqdir, bəli, əqiq daşıdır. Çox gözəldir. Həm də dizaynı da. Əslində təsbih hazırlama ola bilər, hər kəs hazırlaya bilər, amma burada bir balaca zövq məsələsi də kifayət qədər olunur. Mən digər təsbihləri də icazənizdən göstərim. Aha. Bax, bu yaşıl olan təsbihdə, bu da çox qəşəngdir. Bu səhifələrimsə bu bayquş gözünü xatırladır. Bayquş gözüdür bu, bəli. Bu yaşıl təsbih, bunun göy rəngi də olur. Bu bayquş göz adlanır, bu daş. Daha sonra digər təsbihlər də var burada. Gemasit var. Daha sonra aslan gözü var. Bunları da göstərə bilərik dəyərli operatorumuz. İri planda olduqca gözəldir. Təşəkkürümüzü bildiririk hər birinə görə. Dəyərli təbii ki, FF Collection'a və bu arada mənə də bir hədiyə göndərmişdilər doğum günümdə. Minnətdarım, çox sağ olsunlar, var olsunlar. Fərəc Quliyevə dərin minnətdarlığımızı bildiririk və siz də dəyərli bəylərimiz müxtəlif təsbihləri sifariş verə bilərsiniz. Və proqramımızın təbii ki, xüsusi sponsor var. Mən xüsusi sponsorumuzdan istəyirəm ki, danışım. Ortoped vertebroloq doktor Yusif Zeynalov skalyoz cərrahiyyəsində çox peşəkar bir mütəxəssisdir və skalyoz nədir? Biz hər zaman bu haqqında da danışırıq, kifayət qədər geniş detallı şəkildə danışırıq və skalyoz olan kimdəki skalyoz var, bu problemi aradan qaldırmaq mümkündür. Yetər ki, cəhd göstərəsiniz, çünki gələcəkdə daha böyük bir fəsadlar verməsinə ilkin halda bildiyiniz təqdirdə bu problemi aradan qaldırın. Metaskalyoz təbii ki, onurğanın laterali sağa sola doğru əlliyi olub, öz oxu ətrafında həllənməsi, rotasiyası və skalyoz araşdırma cəmiyyətinin məlumatlarına əsasən skalyozların 100-ə qədər növ var. Bunların arasında isə səbəbi bəlli olmayan skalyozlar, yəni iziopatik skalyozlar daha geniş yayılmışdır. Və mən ümumiyyətlə bir nüansı da qeydirmək istəyirəm ki, ümumiyyətlə klinikada müasir implant və naviqasiya sistemlərinin tətbiqi ilə ən ağır onurğa sütun əməliyyatlarının aparılması mümkündür. Amma müasir implantlar nə kimi özəllikləri verir, nələri vəd edir? Bax, bu haqda da danışacağıq. Birinci video şarxımızı izləyək daha sonra. Skalyoz əməliyyatında risk faktoru varmı? Müasir naviqasyon sistemlərlə icra olunan əməliyyatların uğurluq dərəcəsi 99,9%-ə bərabərdir. Qızlarda skalyoz əməliyyatından sonra hamiləlik və doğuşla bağlı problem müşahidə edə bilərmi? Müasir skalyoz cərrahiyyəsindən sonra hamiləlik və doğuşla bağlı hər hansı bir problem müşahidə edilmir. Erkən skalyoz əməliyyatının üstünlüyü nədir? Skalyoz növündən asılı olaraq bəzi cərrahi əməliyyatlar çox erkən aparılmalıdır. Konjental skalyozlarda bu 1-2 yaşında belə icra edilə bilər. Erkən yaşlarda aparılmış cərrahi əməliyyatlar daha qısa və daha uğurlu hesab edilir. Bu nöqtəyi nəzərdən doğru diaqnostika mühüm əhəmiyyət kəsb edir. Skalyoz əməliyyatının hansı yaşda keçirilməyə məqsədə uyğun hesab edilir? Skalyotik deformasiya tipindən asılı olaraq cərrahi əməliyyatlara göstəriş müxtəlif tiplərdə fərqlidir. İkinci video çarxımıza keçid almazdan öncə diqqətinizə çatdırmaq istəyirəm ki, müasir implantlar əvvəllər müalicəsi imkansız hesab edilən skalyotik deformasiyaların korreksiyasına imkan verməsi ilə yanaşı bir çox üstünlükləri də vermiş olur. Təbii ki, bu hansı üstünlüklərdir? Bunları sizin diqqətinizə çatdırmaq istəyirəm. Cərrahi əməliyyatlar sonrası yalnız onurğanın kosmetik görünüşü deyil, eyni zamanda funksional bərpası. Əməliyyat sonrası hərəkət məhdudiyyətinin olmaması, əməliyyat sonrası istənilən idman növü ilə məşğul olunan bilinməsi, kiçik yaşlı uşaqlarda, onurğanın böyüməsi davam edən uşaqlarda əməliyyatın aparılmasının mümkünlüyü və ən əsas valideynləri narahat edən amillərdən biri. Buna heç bir narahatçılığa səbəb yoxdur. Qızlarda əməliyyat sonrası hamiləlik və doğuşla bağlı heç bir məhdudiyyətin olmaması. Bir daha nəzərinizə çatdırıram ki, 050-230-07-60 zəng vurun, bax, bu qeyd olunan nömrə ilə ortoped vertebroloq doktor Yusif Zeynalovun əlaqə nömrəsidir. Buyurun. Müasir dünyada, o cümlədən Azərbaycanda, onurğa sütun deformasiyaları çox geniş yayılmışdır. Onurğa sütun deformasiyalarına skalyoz, kifoz və lordoz aid edilir ki, bunlar arasında skalyozlar, yəni onurğanın yana doğru əridikləri, rast gəlmə tezliyinə görə birinci yerdə dururlar. Hər bir skalyotik deformasiya növünün müalicə taktikası müxtəlifdir. Hal-hazırda vertebrologiyada müasir skalyoz cərrahiyyəsinin əsasında müasir implantoloji üsullar, müasir implantlar, naviqasyon sistemlə 3D modelləşdirmə dayanır. Müasir vertebrologiyada yeni və innovativ texnologiyaların tətbiqi əvvəllər müalicəsi mümkünsüz hesab edilən ən ağır deformasiyaların minimal risklə müalicəsini mümkün etmişdir.
Bu nöqteyi nəzərdən müasir implantlar mühüm rol oynayır. Yine bu şəhərdə üstə gəldik. Neyini ayrıca şəhərimiz yox? Bəlkə də biz xoşbəxt ola bilərdik. Bəlkə də xoşbəxtik, xəbərimiz yox. Xəbərimiz yox. Aradan nə qədər il keçib görən. Tanıya bilmədim səni bağışla. Mən elə bilirdim sənsiz ölərəm. Mən sənsiz ölmədim. Məni bağışla. Şeir kimi qadın bugün Nurlana xanım Qudiyevan, Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü vəkil Nurlana xanım bizdəndir. Koordinatorumuz deyir ki, günlər yenə qalmışsan ortada. Mən çıxım gedim də əvralar istəyir sizə. Hoş gəlmişsiniz, sabahınız xeyir. Hoş gəlmişsiniz Nurlana xanım, bugün sərbəst gündür. Bugün izləyicilərimizin diqqətini çatdırmaq istəyirəm ki, 510-38-06 bizim əlaqə nömrəmizdir. Və Vəkillər Kollegiyasının üzvü vəkil Nurlana xanım Qudiyeva bugün bizimlə bərabərdir. Bizim artıq ailə həkimimiz, həqiqətən bu sözü artıq həkimiz, tam ailə quşnasımız. Ailə vəkilimiz demək istəyirdim, ailə vəkilimiz həqiqətən. Çünki bizim qonağımız olan kifayət qədər vəkillərimiz, hüquqşünaslarımız var ki, biz də artıq tam əminliklə deyə bilərik ki, eyni zamanda bütünlükdə hüquq problemlərimizi məhz elə birbaşa olaraq Nurlana xanım Qudiyevaya həvalə eləyə bilərik, həvalə eləmişik eyni zamanda. Dəyərli izləyicilərimiz, siz də canlı yayıma qoşularaq bütün hüquq problemlərinizlə bağlı birbaşa olaraq işinin peşəkarından məsləhət ala bilərsiniz. Adətən bu biraz konsultasiya kimidir. Yəni konsultasiyalar adətən normalda ödənişli olur, amma bu dəfə biz sizə bu şəraiti yaradırıq ki, tam təmənnəsiz olaraq hüquqlarınızı bilmirsinizsə, yəni hər hansı bir Azərsən onsuz da qeyd eləmişsən onun sözü ki, hər hansı bir hüquqlarımızı bilməməyimiz bizi məsuliyyətdən azad eləmir. Odur ki, hüquqlarımızı bilməliyik, haqqımızı bilməliyik ki, hüququmuzu bilək ki, haqqımız tapdalanmasın, hörmətli izləyicilərimiz və təbii ki, qanunları bilməmək bizi məsuliyyətdən azad eləmir və hər birimiz qanunları bilməsək belə məsuliyyətdən azad oluna bilməliyik və nəticə etibarından müəyyən qədər o qanunlardan xəbərdar olmalıyıq. Və qanunlardan xəbərdar ola bilmiriksə, ən azı işi peşəkar mütəxəssisə həvalə eləməyimiz daha məqsədə uyğundur. Bugün biz bir çox nüanslara toxunacağıq. Bugün vərəsəlikdən də danışacağıq, bank sahəsindən, sektorundan da danışacağıq, daşınmaz əmlakdan da danışacağıq, alimentlərdən, boşanma məsələlərindən də danışacağıq. İlk olaraq, bir daha xoş gəlmişsiniz və bugün sərbəst gündür, 510-38-06 əlaqə nömrəmizdir, zəmrub suallarınızı ünvanlaya bilərsiniz. Nurlana xanım, başlayaq vərəsəlik məsələlərindən danışaq, çünki bu ən aktual məsələlərdən biridir. Ümumiyyətlə, vərəsəlik nədir və vərəsəlik kimlərə tətbiq olunur? Əvvəla izin versəydiniz, mən də sizlərlə salamlaşardım. Sizinlə və saatda bütün tamaşaçılarımızla şad oldum sizi yenidən görməyə. Siz mənim üçün çox dəyərli insanlarsınız, dostlarsınız və sizinlə bir arada olmaq mənim üçün xüsusi bir zövq verir. İnşallah ki, tamaşaçılarımız da bizdən həmin fikir olar. Və çox təşəkkür edirəm ki, bugün cəmiyyətdə daha çox aktual olan mövzulardan birinə yenə müraciət etmişsiniz. Vərəsəlik dedikdə, bu çox önəmlidir və mən çox xahiş edirəm, tamaşaçılarımız diqqətlə izləsinlər. Bəzən tamaşaçılar bilir ki, qısa bir kənara çıxacağım sualın cavabına keçmədən. Bəzən əksər insanlar belə düşünür ki, vərəsəlik dedikdə həyatda olan şəxsin də əmlakları müzakirə mövzusu olunur və bölünmə predmetinə çevrilə bilər, lakin belə bir şey yoxdur. Miras əmlak, vərəsəlik sırf miras əmlak üzərində həyata keçirən hüquqdur. Və miras əmlakı dedikdə artıq həyatda olmayan, yəni rəhmətə getmiş şəxsin adında rəhmətə getdiyi günə qədər rəsmi olaraq qeydiyyata alınmış daşınar, daşınmaz əmlak və hər hansı bir pul vəsaitləridir və digər qiymətli kağızlar ola bilər. Və miras əmlakı dedikdə sırf rəhmətə getmiş şəxsin miras əmlakından gedir söhbət. Yəni, əmlakından gedir söhbət. Və insanlar bunu, xahiş edirəm, bir təkrar bildirəcəm, səhv salmasınlar. Həyatda olmuş bir vəsələn övladlar var ki, valideynlər həyatdadır, onu əmlakılarını müzakirəyə çevirir və düşünürlər ki, onlar övlad olduğu üçün, qanundan övladlar, bilirsiniz, birinci dərəcəli vərəsə sayılırlar. Və birinci dərəcəli vərəsə dedikdə, şəxs həyatda olduğu təqdirdə də onun əmlakılarının bölünməsi qanuna imkan verilən halda, xeyr, belə bir şey yoxdur. Bu nə şəkildə tənzimlənir? O zaman bax, buradan başlayaq. Vərəsəlik nə şəkildə tənzimlənir? Deməli, şəxs rəhmətə getdiyi gündən 3 ay müddətində vərəsəlik açılır və 6 ay müddətində vərəsəlik şəhadətnaməsi vərəsələrə təqdim edilir. Burada vərəsəlik, siz bilirsiniz ki, bunu mülki qanunvericilik tənzimli, birbaşa vərəsəliklə bağlı bütün qanunlar mülki məcəllərinin müvafiq maddələrində öz əksini tapmışdır. Və belə desək də, el dilində izah etsək, nəzərinə çatdırmaq istəyirəm vətəndaşlarına ki, şəxs rəhmətə getdi. Bir mənalı minimum 3 ay müddətində siz artıq vərəsəliyi işini açdırmalısınız. Aidiyyatı üzrə müvafiq notariat orqanda vərəsələr tərəfindən, biri və yaxud da bir neçəsi tərəfindən aidiyyatı üzrə notariat orqanda vərəsəliyinə bağlı vərəsəli işi açılmalıdır və şəxsin adına rəsmiləşdirilmiş
rəhmətə getdiyi günə qədər bütün əmlaklar, daşınar, daşınmaz pul vəsaitlər və digər şəxsin adına rəsmiləşdirilmiş bütün əmlaklar miras əmlakı olaraq artıq notariat orqanında vərəsələr arasında bölüşdürülür. Bu zaman vərəsələr deməli ilkin olaraq birinci dərəcəli vərəsə rəhmətə gedən xanımdırsa rəsmi nikahda olan bəy, bəydirsə əlbəttə ki xanım və onun övladları birinci dərəcəli və ata və anası. Ata və anası rəsmi nikahda olan həyat yoldaşı və övladları birinci dərəcəli vərəsə sayılır. Əgər təbii ki, bu şəxslər yoxdursa, deyək ki, rəhmətə gedənin ata və anası rəhmətə gedib, rəsmi nikahda olan həyat yoldaşı yoxdur, övladı yoxdursa, təbii ki, artıq keçir ikinci dərəcəli vərəsələr, bacı qardaşları, sonra digər xala və deyək ki, əmisi, dayısı və s. Bu kimi hallarının etap-etap vərəsələr arasında artıq birinci, ikinci, üçüncü dərəcəli vərəsələr qanunla müəyyən edilmişdir. Və bir şeyi vətəndaşların nəzərinə çatdırmaq istəyirəm. Bəzən olur ki, belə bir nüans. Deyək ki, şəxs rəhmətə gedənə qədər adında hər hansı bir əmlak olub, lakin vərəsələrin xəbəri olmadan şəxs həmin əmlakını deyək ki, kiməsə bağışlanma edib, kiməsə alqı-satqı edib və s. Və vərəsələrin bundan xəbəri olmayıb. Lakin şəxs rəhmətə getdikdən sonra vərəsələr artıq həmin əmlakı, miras əmlakı üzərinə pay müəyyən edildiyi zaman müəyyən edirlər ki, artıq həmin əmlak şəxsin adına bir digər şəxsin adına bağışlanma edilmişdir. Təbii ki, əgər şəxs rəhmətə gedənə qədər hüquq icra edərək adında olan əmlak və yaxud da əmlakları bir başqa şəxsin adına rəsmiləşdirmişdirsə, ən azı bağışlanma yolu ilə. Artıq siz miras əmlakı, vərəsəli işi açdırarkən bu əmlakın üzərində pay əldə etmək qeyri-müəyyən, qeyri-mümkün haldır. Yəni, bunu nəzərə almaq lazımdır. Bir də bilirsiniz ki, vəsiyyətnamə şəxs, yəni hər bir vətəndaşın hüququ və qanuna müəyyən edilmiş hüququdur ki, birbaşa ki, vəsiyyətnamə tərtib edə bilər. Vəsiyyətnamə, bilirsiniz ki, adətən məxfi tərtib edilən sənəd növüdür. Yəni, şəxsin özünün izni və istəyinə uyğun olaraq, deməli, adında olan, təbii ki, rəsmi qaydada, onu bir qısa vətəndaşların nəzərinə çatdırım ki, məsələn, fərdi yaşayış evi heç bir mülkiyyətdən çıxarışı yoxdur, el dilinə deyilsə, kupçası yoxdur. Bəli, mülkiyyətdən çıxarışı olmayan əmlak üzərində vəsiyyətnamə vermək mümkün deyil. Onun üzərində hüquq icra etmək mümkün deyil və həmin əmlak üzərində hər hansı bir miras əmlakı statusu daşımır həmin əmlak. Bunu nəzərə alın. Və vəsiyyətnamə üzərindən vəsiyyət etmiş şəxs, o şəxs rəhmətə getdikdən sonra vəsiyyətnamə üzrə hüquq müəyyən edilmiş şəxs təbii ki, miras əmlakını qəbul etmiş şəxs sayılır. Nurlan xanım, bir zəngimiz var, Lətifə xanım. Sabahınız xeyir olsun, Lətifə xanım. Sabahınız xeyir. Mən demək vəkilimizi də salamlayıram, hüquqşünasımızı. Mənim hüquqşünasa bir sualım var, qısa deyəcəm. Mənim qızımın 18 yaşı tamam olub, ancaq alimenti 18 yaşına qədər az almışam da, məhkəmənin kəsdiyi məbləğlə az almışam. İndi uşağın 24 yaşı var. Mənə olan borcu təzədən məhkəməyə müraciət edib ala bilərəm, yoxsa yox? Mən bir sual vermək istəyirəm sizə. Mən belə başa düşdüm ki, deməli, sizin üçün məhkəmə tərəfindən, üzr istəyirəm, nəzərdə tutulmuş aliment miqdarından az ödənib tərəf. Belə mi oldu? Aliment miqdarından az mı ödənilib sizə, Lətifə xanım? Yoxsa məhkəmə mi az kəsilib? Bəli, çox az ödənilib. Kəsilən alimentin az məbləğini mənə ödüyüb və 18 yaşı tamam olub, onun mənə borcu qalıb. Ümumi nə qədər borc qalıb? İndi uşağın üstündən 4 il keçib. Mən bilmək istəyirəm, görün, məhkəməyə müraciət edib, o borclarımı ala bilərəm, yoxsa yox. Ümumi nə qədər borc qalıb sizə? Borc nə qədər qalıb, Lətifə xanım? Çox qalıb, demək, mini də keçib, çox qalıb, həddindən artıq çoxdur. Mən ümumiyyətcə... 5000, 6000 borcu var demək olar ki. Aydındır. Başqa sualınız var? Yox, başqa sual. Təşəkkür edirəm, Lətifə xanım. 510-38-06 əlaqə nömrəmizdir. Və Nurlan xanımın nömrəsi də qeyd olunsun mümkünsə. Birbaşa ətraflı detallı şəkildə Nurlan xanımdan efirdən sonra da əlaqə saxlaya bilərsiniz. Buyurun. Ümumiyyətcə, bu çox qlobal məsələlərdən biridir. Aliment borcuları və, üzr istəyirəm, onların ödənilməməsi. Belə başa düşdüm ki, xanım aliment borcuları aliment müəyyən edilib, lakin ata tərəfindən, nəzərdə tutulmuş məhkəmə tərəfindən müəyyən edilmiş alimentlər belə deyək ki, əksik şəkildə ödənilmişdir. Və həmin aliment borcuları yığılıb qalmır. Əvvəla xanım, 18 artıq xanım övlad, azad vətəndaş və 24 yaşı var. Deyək ki, 18 yaşından harca bir 7 il keçmişdir, 6-7 il keçmişdir və müraciətiniz biraz gecdir. Lakin zamanında siz icra məmuru, hansı ki, həmin alimentlə bağlı məhkəmə qərarının icrasına nəzarət edilən aidiyyəti üzrə icra məmuru şikayətinizi bildirə bilərdiniz. Böyük ehtimal icra məmuru həmin artıq şəxsin 18 yaşı tamam olduğu üçün icra vərəqəsi üzrə işə xitam vermişdir, böyük ehtimal. Əgər xitam verilibsə, həmin qərardan şikayət verib, aliment borclarını ödəndikdən sonra xitam qərarını əldə edilməsini tələb edə bilərsiniz.
Aydındır. Daha sonra kimler mirastan pay alabilmez? Bak, bu haqda da danışaq ve daha sonra bank sektoru məsələsinə də toxunacaq. Çünkü bu da aktual bir məsələdir. Kimler mirastan pay alabilmez? Ümumiyyətcə, təkrar bildirmək istəyirəm ki, vərəsələr dedikdə miras əmlakı üzrə varis tanınan şəxslərin artıq siyasını mən nəzərinə çatdırdım vətəndaşların. Miras əmlakına pay almayan şəxslər təbii ki, vərəsəlik statusuna malik olmayan şəxslərdir. Malik olmayan şəxslər. Bu bir mənalı belədir və digər hallarda ise ləyaqətsiz vərəsə deyə bir qanunla nəzərdə tutulmuş məsələ vardır, hüquq vardır. Şəxsi keyfiyyətlərini. Bəli, deyək ki, valideyn rəhmətə getmədən bir və ya bir neçə qanunla müəyyən edilmiş statusu, yəni vərəsəlik o öldükdən sonra vərəsəlik statusu almış hər hansı bir övladını və digər şəxsi ləyaqətsiz vərəsə elan etdirir. Ne demeydi o? İstirəm. Yok, problem yok. Problem değil. Canlı ekranın suyunu içebilirsiniz. İstirsiniz içedim biraz suyunuzu. Yok. Ciddi direm. Verin içedim istirsiniz. Deməli, əsasən bu məsələlər övladlar üzərində olur. Hansı ki, məsələn, övlad valideyn həyatda olarkən bilir ki, o rəhmətə getdikdən sonra övladlar onun birinci dərəcəli vərəsələridirlər və təbii ki, onun miras əmlakı üzərində pay əldə etmiş şəxslər sayılacaqlar. Və övladlar tərəfindən valideynə nəzərdə tutulan, deyək ki, övlad həm mənəvi baxımdan, həm də qanunla nəzərdə tutulmuş hallarda lazımlı tədbirlər, lazımlı qayğılar göstərilmir. Deyək ki, valideynə hər hansı bir şiddət, qanunla zidd olan və mənəviyyata zidd olan hərəkətlər həyata keçdikdə, təbii ki, valideynin hüququdur birbaşa qanuna imkan verir ki, məhkəməyə müraciət edərək həmin şəxsi ləyaqətsiz vərəsə elan etdirsin. Təbii ki, yalnız məhkəmə qərarı ilə ləyaqətsiz vərəsə elan edilmiş şəxs, şəxs öldükdən sonra onun miras əmlakına pay əldə edə bilməz. Əgər, misal üçün, valideyn dünyasını dəyişibsə, yaxşı, bir dənə zəngimizi qəbul edir, Leyla xanımı. Buyurun, Leyla xanım, sabahınız xeyirli olsun. Alo, sabahınız xeyir. Sabahınız xeyir, buyurun. Leyla xanım adı, sualım. Buyurun. Xanım, mənim atam rəhmətə gedən 10 ildir. Allah rəhmət eləsin. Anam rəhmətə gedən 20 ildir. 2 ildir, bağışlayın, 2 ildir. O, anam rəhmətə getdiyi dövrdə, yəni atam da sonra anama keçir məncə. Ondan sonra, demək, biz vərəsəlik açdırmamışıq. Aha, vərəsəri açdırmamışsınız. Yox, bu 2 ildə açdırmamışıq. İndi anam rəhmətə getməmişdən öncə vəsiyyətnamə ilə torpaqları keçirisi evlatların adına. Xaricdə bacılarım var. İndi onlarda istəyir deyə, həm də bu atamın torpaqları qalıbdır. Biz də vərəsəliyi açdırmamışıq. İndi bilmək istəyirəm görüb, biz vaxtdan ötüb də deyirsiniz 6 aya qədər açılmalıdır vərəsəlik. İndi biz vərəsəlik açdırmamız üçün gec deyil ki, Ümumiyyətcə, bir sual verəcəm sizə. Nəzərdə tutulan miras, yəni həmin əmlaklar hal-hazırda mərhum şəxslərin adında qalıb da, mən belə başa düşdüm. Anamın adında olan torpaq vəsiyyətnamələ keçir evlatların adına. Həmin övladlar öz adına rəsmiləşdirib. Amma adına olan torpaq sanki havada qalıb da, belə deyim. Yəni, torpaq dedikdə onların rəsmi mülkiyyətdən çıxarışı var mı? Çıxarışı var ümumiyyətlə həmin o torpaq sahibi? Bəli, əmin. Ötüşən torpaqlardır, bəli. Aydındır, aydındır. Sualınıza cavab verəcəm. Təşəkkürlər, minnətdarıq. 513-806 əlaqə nömrəmizi zəmrə bilərsiniz. Buyurun. Yəni, bu da çox qlobal problemlərdən biridir. Ümumiyyətcə, vətəndaşlar elə düşünürlər ki, şəxs rəhmətə getsə, istədiyi bir vaxt vərəsəlik işi açdıra bilər. İstədiyi bir vaxt miras əmlaklarını müzakirə edə bilər. Amma olmaz. Təbii ki, qanun miras əmlakı üzərinə hüquq icra etməyə müəyyən bir vaxt tanımışdır. İlkin öncə də mən bu fikrimi ifadə etdim ki, 3 ay müddətində açılmalıdır, 6 ay müddətində artıq vərəsəlik şəhadətnaməsi alınır. Təbii ki, qanun istisna hal qoyur bu kimi hallara. Bilirsiniz ki, insanlar müxtəlifdir, məsuliyyətli insanlar var, daha ciddi yanaşanlar var, biraz rahat insanlar var bu mövzularda. Sözsüz ki, qanun istisna bir nəzərdə tutulu hüquq da var. Lakin bu xanımın sualına cavab vermək istəyirəm ki, artıq uzun müddət keçdiyi üçün vəsiyyətnamə üzrə nəzərdə tutulan əmlakların, nəzərdə tutulan şəxslərin adına rəsmiləşdirilməsi prosesi, yenə deyirəm, şəxs rəhmətə getdiyi müddətdən 3 ay müddətində açılmış vərəsi üzərinə müəyyən edilməliydi. Lakin artıq siz o müddəti ötürdüyünüz üçün birbaşa məhkəməyə müraciət edib, miras əmlakı üzrə payların müəyyən edilməsini əldə edə bilərsiniz. Bir daha nəzərinizə çatdırırıq ki, hörmətli izləyicilərimiz, qonağımız Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü vəkil Nurlana xanım Quliyevadır. Qonağımız demək istəməzdir Nurlana xanım, çünki tezdən oyan ailəsinin artıq bir üzvüdür. 282-84-89 050-282-84-89 Nurlana xanımın özünün əlaqə nömrəsidir. Hüquqla bağlı bütün suallarınızı, qanunla bağlı bütün suallarınızı
siz ünvanlaya bilirsiniz Nurlanlı xanımı. Efirdən sonra zəng vura bilirsiniz. Və indi zəng vura bilirsiniz. İndi efirdən sonra inşallah bütün suallarınıza cavab veriləcək. Amma efirə zəng vurub suallarınızı ünvanlamaqda davam edə bilirsiniz. 510-38-06 bizim əlaqə nömrəmizdir. 012-510-38-06. Hansı halda vərəsəliyə açılmağına ehtiyac yoxdur? Ümumiyyətlə, vərəsəliyə ehtiyac varmı açılmağına? Qanuna? Əgər misal, vərəsəliyə biz indi, ilk olaraq bunu deyim, mən sualımızın ikinci hissəsini verəcəm. Ümumiyyətlə, Azər bəy, onu bildirmək istəyirəm ki, vərəsəlik o zaman açılır ki, rəhmətə getmiş şəxsin adında hər hansı bir miras var, əmlak var. Əmlak yoxsa, yəni açılmaya bilər? Yəni, hər hansı bir miras əmlakı yoxdursa, hər hansı bir adında, təşəkkür edirəm, çox sağ olun Gülnar xanım. Ümumiyyətlə, hər hansı bir adında rəsmi olaraq qeydiyyatdan keçmiş miras əmlakları yoxdursa, yəni miras əmlakı statusu daşıyacaq bir şey yoxdursa, təbii ki, artıq burada vərəsəlikdən söhbət gedə bilməz. Çünki vərəsəlik o zaman açılır ki, şəxsin hər hansı bir hüquqları vərəsəlik yoluna digər şəxslərə keçsin. Əgər belə bir hüquq yoxdursa, şəxs rəhmətə gedibsə, digər şəxsə keçəcək. Hər hansı bir hüquq yoxdursa, təbii ki, burada hər hansı bir vərəsəlik işinin açılmasından söhbət gedə bilməz və ehtiyac yoxdur. Mətanət xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir. Gününüz uğurlu olsun, buyurun. Sabahınız xeyir. Mən Nurlanə xanımla istəyirəm qoşulan danışam. Buyurun, eşidir sizi. Nurlanə xanım, hamınızı salamlayıram. Sabahınız xeyir olsun bir daha. Nurlanə xanım, bizim mənim bu nəvələrimin elə bir ataları Gürcüstan vətəndaşıdır. Bir ildən çoxdur alimenti ödəmir. İcrasını da yanına gedəndə icrası deyir ki, gedin vəkilinizin yanına. Vəkil də deyir ki, bunu icrası həll eləməlidir. Yəni, bunlar məktubu da göndərmirlər ki, burada anasının evi var, yəni onun adına olan ev var. Ora göndərmirlər ki, məktubu, yəni bu boyda bunun borcu var. Bu nə vaxta qədər bunu uzadacaq? Elə bil ki, bir ildə bundan qabaq 1800-ü ondan yığılıb. Bu boyda bunun məbləğdə borcu var. Bu uşaqlar da kvartirant qalırlar, heç cürə dolana bilmirlər. Yəni, bunu sizdən... Yəni, soruşmaq istəyirəm ki, bu Gürcüstan vətəndaşı olmağına görə biz ona hara müraciət edə bilərik? Bir sual verəcəm sizə. Ümumiyyətlə, şəxs öz Azərbaycan ərazisində mi yaşayır, yoxsa öz ölkəsində mi yaşayır? Azərbaycanda yaşayır, yoxsa Gürcüstanda yaşayır? Hal-hazırda bu saat Gürcüstandadır. Ümumiyyətlə, aliment müəyyən edildiyi vaxtda nəsə aliment ödənişi olub şəxs tərəfindən, yoxsa heç bir zaman ödəniş olmayıb? Aliment ödənilib bugünə qədər? Televizorun səsini alın, sualı... Bir il ərzində olub, ondan sonra diyanıb. İndi bir ildir, fevraldan o da artıq ödəmir. Gürcüstanda yaşayıram, deyir, ödəyə bilmirəm, işləmirəm. Biz indi bunu necə eləyək? Bu uşaqlar da kvartirant qalırlar. Aydındır. Uşaqlar haran vətəndaşıdırlar? Azərbaycan vətəndaşıdır. Azərbaycan vətəndaşı, Sumqayətdə yaşayırlar. Aydındır. Sualınıza görə təşəkkür edirəm. Ümumiyyətlə, efirə zəng vuran izləyicilərimiz çox xahiş edir. Televizorun səsini söndürün. Qonağımızın sizə ünvanlandığı sualı eşidə bilməyəndə mən o sualı təkrar dayaşam, narahat olmayın. Buyurun. Ümumiyyətlə, xanımın dediyi məsələyə münasibət bildirmək istəyirəm və ilkin oradan başlamaq istəyirəm ki, ümumiyyətlə, valideynlərindən bir Azərbaycan vətəndaşı olan şəxs artıq Azərbaycan vətəndaşı statusunu almaq hüququna malikdir. Və belə anladıq ki, şəxsin uşaqların anası Azərbaycan vətəndaşı, digərsə Gürcüstan vətəndaşıdır. Lakin məhkəmə tərəfindən təbii ki, müəyyən edilib, nigah ləğv edilərkən uşaqların müavinətləri, aliment müavinətləri kəsilmişdir. Şəxs bunu icra etmədikdə Azərbaycan vətəndaşı olmadığı üçün icra məmuru Azərbaycan qanunvericiliyi üzrə icra tədbirlərini həyata keçirməsi mani olan şəxs barəsində tədbir görə bilmir. Hal-hazırda və şəxs Azərbaycan ölkəsində deyil. Bunun üçün də, yəni, icra məmurunu, belə deyək də, işə nəzarət edilən aidiyyəti üzrə icra məmurunu bir növ qınamaq olmur. Çünki qanun, bilirsiniz necədir, vətəndaşların bir daha nəzərinə çatdırmaq istəyirəm ki, qanun hər bir məsələ ilə bağlı müəyyən çərçivədə səlahiyyət və sərhəd tanıyır hər kəsə. Yəni, icra məmuru məhkəmə qətnaməsinin icrasına nəzarət edir deyə, belə deyək də, qanunun nəzərdə tutmadığı bir istisna hala imkan verməz ki, qanuna ki, ondan istifadə etsin. Deyək ki, zorakılıqla hər hansı bir şəxsə aliment ödətsin. Qanun ona imkan verib ki, Azərbaycan Respublikasının vətəndaşı olduğu təqdirdə, Azərbaycan ərazisində yaşadığı təqdirdə bu kimi qanunla müəyyən edilmiş qanun pozuntular varsa, müəyyən edilmiş məsuliyyət müəyyən edilsin. Lakin siz həmin aliment ilə bağlı qərarı qonşu Gürcüstan ölkəsində tanıdıb, şəxsin yaşadığı, deyək ki, ərazi üzərindən alimentin ödənilməsini təmin edə bilərsiniz. Yaxşı, indi gəlin belə deyək. Misal üçün, Gürcüstan vətəndaşı deyir, götürək Azərbaycan vətəndaşıdır. Bu adam işləmir, çalışmır, işsizdir. Götürək mövcud bir vəziyyəti nəzərə almalıyıq. Yaxşı, bu şəkildə bu adamın aliment ödəmə ixtidarında deyil və yaxud da özü kirayədə qalırsa, heç
öz kirayəsini belə düzəməli verə bilmirsə, bu adam neçə aliment ödəsin? Azər bəy, bu çox... Bu qanunlar yəni biraz, bəzən ədalətli olmur da. Təbii ki, mən bir şeyi nəzərə çatmam. Ümumiyyətcə, xanımlar inciməsin. Daima məndən bu xanımlar belə bu müzakirələrdə məndən incirlər. Ancaq mən haqqı insanı olduğum üçün tam obyektiv danışmaq istəyirəm ki, və xanımlara da tək hər zaman bildirdiyim bir nüans var ki, hansı ki siz indi çox doğru bir nöqtədən dediniz. Ümumiyyətcə, bu xanımlar bəzən çox müəyyən o evliliklər, izdivaclar dağılanda uşaqlar sanki bir intiqam almaq üçün silah. Əlində bir silah olur. Bəli. Bunun xaricində də bildirmək istəyirəm ki, hər şeydən öncə insanın bir mənəvi hissiyatı olmalıdır da, özünü bir növ o insanın yerinə qoymalısan ki, yəni mən işsizəm. Mən hər hansı bir üzürlü səbəbdən maddiyyata problem yaşayıram və bu ərəfədə də mən məcburi qaydada öhdəliklərim var ki, hansı ki bunu icra etməliyəm. Aha. Təbii ki, mən bunu üzürlü səbəbdən icra edə bilmirəmsə, onun üzərinə getmək bu biraz insani keyfiyyətinin olmamasına xəbər verən məsələdir. Bu deyək ki, bu insan, bilirsiniz, icra məmurları hansı ki işi nəzarət eləyirlər məhkəmə qətnamələrinin icrasına. Əgər tələbkar, alimenti alan deyək ki, ana, İcra vərəqəsi üzrə tələbkar sayılır. Tələbkar biraz humanist rəftar etsə, icra şöbəsinə şikayət verməsə alimentin ödənməməsi ilə bağlı. Yəni əlbəttə ki, icra məmuru da tələbkar artıq şikayət verəndə adiyyat üzrə, hətta icra məmurunun adiyyat üzrə Ədliyyə Nazirliyinə şikayətlər getdikdə, o da məcburdur ki, borcu olan şəxsi çağırsın, hətta işləməsə belə, qanunla müəyyən edilmiş öhdəliyin həyata keçirməsi üçün keçirmədiyi təqdirdə məsuliyyət müəyyən edilsin. Yaxşı, qanun bunu nə şəkildə tənzimləyir? Qanun ümumiyyətlə qanunda elə bir qanun bir mənalı şəkildə tənzimləyir ki, şəxs üzərinə düşən öhdəliyi həyata keçirməlidir. Əgər bu şəxs işləmirsə, pulu yoxdursa, necə ödəsin? Yəni, bu artıq qanunla müəyyən edilmiş bir ikinci norma yoxdur ki, işləmədiyi təqdirdə. Demək, onunla bağlı da hansısa bir maddənin olmağı əslində zəruridir. Təbii ki, zəruridir. Və mən bir daha nəzərinə çatdırmaq istəyirəm ki, xanımların, baxın, qanun, məhkəmələr təbii ki, çox zaman uşağı ananın yanında saxlanması qərarı verir. Lakin bu o demək deyil ki, qanun sırf ananın yanında qalması deyə bir norma müəyyən etməmişdir. Övladlar həm atanın, həm ananın övladıdır və bugün məhkəmə təcrübəsində bilirsiniz, biz bunu çox müzakirə etmişik bu studiyadan da təkrar bildirmək istəyirəm. Məhkəmə təcrübəsində ananın yanında uşağın saxlanması qanunun bütün hüquqları anaya verməsi demək deyil. Təbii ki, nə qədər ki sizin hüquqlarınız ata ilə bərabərdir, eləcə öhdəlikləriniz də. Deyək ki, atanın üzürlü səbəbdən bugün maddiyyatı yoxdursa övladına baxmağa, övladına baxmağa. Siz bir ana olaraq o vəziyyətdən çıxış yolu tapmalısınız. Məsələn, mən çox olub ki, yetərincə böyük uşaqlardır, 10 yaşında, 15 yaşına qədər yeni yetmə övladı və ana işləmir. Sırf aliment müavinətindən uşağı dolandırmaq istəyir. Nəyə görə işləmirsiniz? Siz də işləməlisiniz. Deyək ki, aliment zaten alimenti müəyyən edilən rəqəmi övladların saxlanmasına yetərli bir rəqəm deyil. Və tək atanın deyək ki, o verdiyi alimentlə siz övladınızı böyütmək iqtidarında olmamalısınız. Siz özünüz də bir öhdəliyiniz var, axı siz də övladınıza nəsə etməlisiniz. Mən insanları qınamağa qarşıyam da, ümumiyyətlə mühakimə eləməyə tanıdın, tanımadın. Mühakiməyə mən qarşıyam həqiqətən. Amma elə situasiyalar, siz deyin situasiyalarda, insanları, qadınları mən qınıyıram. Bir qadın olaraq qınıyıram. Bəli. Nəyə görə? Mən səhərin sübh tezlərindən hamı yatdığı bir vaxtda, səhər saat 5-də oyanıb işə gələ bilirəm də, siz mi gedə bilmirsiniz? Mən körpə uşağımdan ayrılıb gedə bilirəm, siz mi gedə bilmirsiniz? Mənim də əlim ayağım var, sizin də əliniz ayağınız var. Yəni, məsələn deyirəm, biri ziyalıdır, biri məsələn hansısa bir işdə işləyir, ziyalı olmayan təbəqədə var ki, gedib məsələn deyirəm, çörək bişirə bilər, nəsə eləyə bilər, ağzından nəsə uşağını dolandıra bilər. Yəni, atanın üzərinə hər şey atmaq düzgün deyil. Təbii ki, mən zaten valideynləri hər zaman deyirəm, əsasən də qadınları ki, siz məhkəmələrə gəldikdə və tələb qoyduqda övladlarımız bizim yanımızda qalsın deyirsiniz, ananın yanında qalsın. Ananın yanında qalsın sözü böyük bir məsuliyyətdir. Bu həm tərbiyəsinə, həm maddiyyatına və hər bir mövzuda uşağa məsuliyyət götürmək deməkdir. Bəli. Siz yəni düşünürsünüz, bugün valideynlərin əksəriyyəti, daha doğrusu qadınların əksəriyyəti, övladların yanında qalma istəyi övladdan daha çox alacağı aliment müavinətinə görədir. Təəssüf ki, bu bir reallıqdır. Yəni aliment nə qədər müəyyən olunur? 200 deyəsən, yox? Yox. Ümumiyyətcə yaşayış minimum həddi var 2020-ci il üçün. Bilirsiniz ki, 170 manatdır. Lakin Ailə Məcəlləsinin 76-cı maddəsinin tələbi var ki, şəxsin rəsmi əmək haqqısı varsa, artıq uşaqların sayına görə 4-də 1 isə, 3-də 1 isə və 50%-nə qədər aliment müəyyən edilə bilər. Rəsmi əmək haqqı. Zəngimiz var, zəngimizi qoşaq. Sabahınız xeyir olsun, Nazı xanım. Alo, sabahınız xeyir. Sabahınız xeyir, Nazı xanım. Mənim vəkilə sualım var. Buyurun, vəkilimiz sizə eşidir. Mənim evimiz qaynanamın adınadır. Qaynanam da 6 ildir rəhmətə gedibdi. Amma evi, torpağı, yoldaşım özü alıbdır öz pulu ilə də. Evi də yoldaşım özü tikibdi. Ev də bizim adımıza keçmir. Keçmirdi də yəni. Biz deyirik ki, evi heç kimlə, evin sənədləri nədir? Heç kimlə bölmədə öz adımıza keçirə bilək. Özlərinin evləri var onların. Nazı xanım, öz evi var ayrı. Evin sənədi nədir? Zəhmət olmasa deyin.
Ne deyən sənədi? Çıxarışı var idi. Kupçadır, sərəncamdır, bələdiyyədən. Hər şey var, hər şey var. Kupçası da qaynanamın adına var. Aydındır. Təkrar bayaq ki, problemin üzərinə eyni gəldi, situasiyada. Eyni situasiyada, yəni insanlar şəxs rəhmətə gedir, lakin uzun illər gözləyirlər ki, əmlakın belə deyək də, sırf sadə bir məntiqdir, şəxs rəhmətə gedibsə, artıq hüquq ölüb də, belə desək, axı bu evin üzərində hər hansı bir hüquq icra etmək lazımdır. Bəli. Vətəndaş düşünməlidir ki, şəxs rəhmətə gedir, deyək ki, bu evin kommunal haqqı var, deyək ki, bu evlə bağlı başqa bir hüquq icra et, kim icra edəcək bu sualı versək özünə. Əlbəttə ki, artıq orada müəyyən edilmiş prosesə zamanında başlayar. Şəxs rəhmətə getmiş və uzun illər keçməyinə baxmayaraq, hələ də əmlak mərhum şəxsin adındadır. Bəli, 6 il az bir müddət deyil. Təbii əgər qanun 3 ay müddətində ən azı vərəsəli açdıysa, demək 6 il böyük bir müddətdir ki, sən vərəsəli işini gecikdirmirsən. Bununla bağlı məhkəməyə müraciət edib, miras əmlakı üzərindən pay müəyyən edilməsini əldə etməlisiniz və miras əmlakı üzərində pay müəyyən edildikdən sonra mərhum şəxsin adında olan əmlak vərəsələr məhkəmə qərarı əsasında vərəsəlik üzrə miras əmlakı əldə etmiş şəxsin adına keçəcək və həmin sənəd əsasında istənilən hüquq icra edə bilərsiniz. Özür istəyirəm, bu xanımın, məsələn, bu xanım deyir ki, qaynanam. İndi qaynanasının bunun yoldaşından başqa, yəqin ki, bir bacısı, qardaşı da var, onlar arasında bölünür. Qaynananızın, deyək ki, həyatda atası, yəni, anası, birinci dərəcəli, yox, gəlin məsələsi o çatmır. Qız oğlana çatır. Deyək, orada deməli, rəhmətə getmiş xanım, qaynanasının ata-anası sağdırsa, onların da pay müəyyən edilməli. Sağ deyilsə, təbii ki, olan ölüm kağıza, notariat orqanı və yaxud da məhkəməyə təqdim ediləcək. Hal-hazırda artıq məhkəmə şəraitində o miras əmlakı üzərində pay müəyyən etmək mütləq o zəruriyyəti yarandığı üçün məhkəməyə təqdim ediləcək o sənədlər və övladları bir mənalı. Düşünürəm ki, Nazı xanım, sualınız cavablandırıldı. Yox, əgər sualınız qaldı sağlığınızda, birbaşa olaraq Nurlana xanım Quliyeva ilə əlaqə saxlaya bilərsiniz. Aşağıda həm Instagram adresi, həm də eyni zamanda əlaqə nömrəsi qeyd olunur ki, 050-282-84-89 bizim dəyərli Nurlana xanım Quliyevanın əlaqə nömrəsidir. Mütləq o nömrəni bax yazın, yazın bir yerə ya saxlayın. Və mütəmadi gedir onsuzdan, mütəmadi nömrələr gedir, saat 12-yə qədər də buradayıq və sizin hüquqlarınızdan danışacaq sözsüz ki, növbəti zəngimiz var, adı necə idi, koordinatorumuz İmam bəy. İmam bəy, sabahınız xeyir olsun. Salaməleyküm. Sabahınız xeyir, buyurun. Bizim qalxozda işləmişik, bizim babalı qalxozda, Neftçilər rayonu, bizi o vaxt qalxoz dağlarına 97-ci ildə bizə torpaq verdilər qalxozda. Bura işçi olduğumuza görə. 2002-ci ilə də bizə dövlət aktı verdi dövlət. Gəlib sənəddə bu torpaq bizimdir. Gəldi torpağı sonra başqa adama verdilər. O da sonra Əlbayramlıdan Şirvan şəhərinə gəldilər. Yoxlarda torpaq bizim adımıza çıxdı. Sonra yenə biz getdik oturduq yerimizdə, yerimizi başladıq əkməyə. Sonra 2017-ci ildə səhv eləmirəmsə, yenə bizi əmək adam verdi məhkəməyə. Məhkəmə yolu ilə əmlak komitəsinin burada işçisi, üzümüzə durdu ki, torpaq sizindir, o ondur. 2008-2009-cu ilə sənədə ondur, 2002-ci ilə bizimdir. Aydın oldu. Mən bir sual verəcəm sizə. Ümumiyyətcə, o ikinci şəxsiniz ki, torpaq hal-hazırda onun istifadəsində və artıq onun mülkiyyətində də belə başlaşdım. Nə kimi sənədi var idi? Məhkəməyə nə kimi sənəd təqdim etmişdi o şəxs? Məhkəmə bizə dedi ki, məhkəmədə əmlak komitəsinin işçisi durdu, dedi ki, torpaq sizindir, torpaq onundur. Gəlin belə deyək. Məhkəmədə qərar çıxartdı ki, torpaq onundur. Üst üstə günə görə torpaq onundur. Sizdə də eyni sənəd var idi. Hansı ki, 2002-ci ilə bizim sənədimiz var, 2008-2009-cu sənədimiz var. İmam, bir dənə zəhmət olmasa eşidim mənə. Konkret suala cavab verin də, xayiş edirəm. Yəni, mən sizə sual verirəm ki, sizdən sonra torpaq üzərindən sənəd əldə etmiş şəxsin nə kimi sənədi var o torpağa? Mülkiyyətdən hansı çıxarış var mı? Hansı sənədi var o torpağın üzərində? Nə mülkiyyətdən var? Çıxarış var mı kupçası? Aktı var da, mənim aktım var. Hamı bilirəm bunu. Mən qalxozda işləmişəm, qalxozun işçisi olmuşam. Digər şəxsin nə kimi digər sənədi var? Digər şəxsin nə kimi sənədi var? İman, aktı digər şəxsin... Aktı var, dövlət aktı. Onda da, həmin o digər şəxsdə də dövlət aktıdır, yəni... Yox, yox, o alıq-satqı yolu ilə alıb, güya bələdiyyə torpağıdır. Aydındır. Təşəkkürlər zənginizə görə, minnətdarım, efirdən sonra 050-282-84-89 nömrəsinə əlaqə saxlayın. Buyurun, Nurlana xanım. Ümumiyyətcə, bu kimi problemlər çox olur. Eyni torpaq sahəsi üzərindən ikinci bir şəxs çıxır, hər hansı bir hüquq müəyyən edici sənədlə. Və vətəndaşların burada problemi nədən ibarətdir? Məhkəmə mübahisəsi, məhkəmə müstəvisində bu kimi mübahisələr olanda vətəndaşlar öz başına hər hansı bir sübut təqdim etmədən və düzgün taktika seçmədən məhkəməyə qatılırlar. Və təbii ki, bu kimi vətəndaşların məhkəmələrdə uduzması sırf bir mənalı özlərinə bağlı məsələdir. Necə? Deyək ki, şəxs
torpaqla bağlı dövlət aktı əldə etmişdir. O vaxt şəhadətnamə deyə bir sənəd olurdu. Və həmin şəhadətnamələrdə təbii ki torpağın cizgi sxemi müəyyən edilir ki, deyək ki B nöqtədən C nöqtəyə qədər olan ərazi bu şəxsə müəyyən edilmişdir. Lakin digər şəxs hansı ki hüquq müəyyənici sənədi var, deyək ki onun mülkiyyətdən çıxarışı var. Çünki şəxs dedi ki aidiyyət üzrə reyestr xidmətinin əməkdaşı olub məhkəmə zalında. Demək ki şəxs artıq mülkiyyətdən çıxarış əldə etmişdir. Mülkiyyətdən çıxarış əldə edibsə, siz bir mənalı həmin çıxarışın qanunsuz hesab edilməsinə bağlı məhkəməyə qarşılıqlı iddia verməlidiniz. Və orada məhkəmə araşdırmalı idi ki, həmin mülkiyyətdən çıxarışının kökündə olan bütün hüquq müəyyən edici sənədə nə qədər qanunu əsaslıdır? Və verilmiş, kökdə verilmiş sənədlə bu torpaq, yəni orada bilirsiniz, bəzən naturada ayrı-ayrı ərazilər nəzərdə tutulmuş torpaqlar reyestr xidməti, kadastrda eyni üst-üstə düşür. Deyək ki, bir ərazi üzərindən iki dənə sənəd müəyyən edir. Halbuki naturada gedib baxdıqda bir torpağın yeri bir digərindən tam fərqli bir deyək ki, ərazi olur, deyiləcək. Olur, elə çox olur. Belə nüanslar çox olur. Yəni, vətəndaşa bildirmək istəyirəm ki, böyük ehtimalsiz məhkəmədə nəzərdə tutulan sübutları təqdim etmədiyiniz üçün və digər şəxsin əldə etdiyi mülkiyyətdən çıxarışı kupçanı mübahisələndirmədiyiniz üçün sözsüz ki, mülkiyyətdən çıxarış sizin əldə etdiyiniz sənəddən qat-qat üstün bir sənəd olduğu üçün və o məhkəməni udma şansı həmin şəxsdə daha çox idi. Amma gəlin bir eləyək də, hər ehtimala qarşı izləyicilərimiz, o cümlədən İman, siz də zəng vurun, əlaqə saxlayın efirdən sonra 050-282-84-89 nömrəsinə Nurlan xanımla. Nurlan xanım, gedək biraz başqa məsələlərə də toxunaq, çünki vərəsəlik məsələlərini bugün geniş detallı şəkildə danışırıq. Pay bölgüsündən gəl danışaq, Azər, əgər digər mövzuları keçmək istəyirsə, gəl birinci pay bölgüsündən danışaq, çünki vərəsəlik mövzusunda bir neçə vərəsə varsa, əgər pay bölgüsü olur da, sözsüz ki, bu pay bölgüsü necə tənzimlənir? Ümumiyyətcə, bir o nüansı da nəzərinə çatdırın vətəndaşların, bir mənalı biləsiniz ki, şəxsin vərəsələri sırasında təkcə birgə nigahdan, deyək ki, rəsmi nigahdan dünyaya gələn övladları deyil, övladlığa götürdüyü şəxslər məhkəmə qərarına, hansı ki onların doğum haqqında şəhadətnaməsində mərhum şəxsin, deyək ki, atadısa atalıq qrafasında adı var, anadısa analıq qrafasında adı var, bu şəxslərdə vərəsə sayılır və deyək ki, vətəndaş nigahından dünyaya gəlmiş və deyək, valideynlik hüququ doğum haqqında şəhadətnamə təsbit olunmuş və artıq mərhum olmuş şəxsdirsə, təbii ki, həmin uşaqda və vərəsə kimi həmin övlada da vərəsə olaraq status alır və pay müəyyən edilə bilər. Yəni, elə düşünürlər ki, yalnız rəsmi nigahdan dünyaya gəlmiş övladlar vərəsə kimi status alır və vərəsə kimi pay əldə edə bilər. Qeyri-rəsmi nigahdan doğulmuş övladlar və məhkəmə qərarına, övladlığa götürülmüş şəxslər də, hansı ki, onların doğum haqqında şəhadətnaməsində artıq övladlığa götürən şəxs, hansı ki, atadısa atanın, anadısa ananın adı qeyd olunmuş və o həyatdan köçdükdə onun bütün miras əmlakına pay müəyyən edilir həmin şəxsə. Eyni qədər. Bəli, eyni qədər pay müəyyən edilir. Pay müəyyən edilmə məsələsi də, bilirsiniz ki, notariat orqanında vərəsəlik açıldıqda bütün vərəsələr arasında bərabər pay müəyyən edilməlidir. Lakin rəsmi nigahda olan xanım və vəsiyyətnamə varsa, əlbəttə ki, deyək ki, hər hansı bir vəsiyyətnamə ortaya çıxır ki, mərhum şəxsin hər hansı bir vəsiyyətnaməsi olmuşdur, konkret bir şəxsin üzərində əmlaklara dair və s. və əlaxır vəsiyyətnamənin məzmununa nasılı olaraq. Təbii ki, həmin vaxt artıq miras əmlakı fərqli meyarlara uyğun olaraq bölünür. Məsələn, uşağın yaşı 18-dən kiçik olduğu təqdirdə? Uşağın yaşı 18-dən kiçik olduğu təqdirdə təbii ki, onun miras əmlakı müəyyən edilir və həmin miras əmlakı üzrə pay bölünür uşağa və həmin paya mülkiyyət və yaxud da digər daşınar və daşınmaz əmlak üzərində mülkiyyət hüququ əldə edilirsə, həmin məsələyə nəzarət aidiyyət üzrə qayyumluq və himayə məsələ üzrə komissiya nəzarət edir. Yəni, uşaq 18 yaşı tamam olmayana qədər komissiya tərəfindən rəy verilmədiyi təqdirdə o əmlak satıla, bağışlanıla bilməz. Hörmətli izləyicilərimiz, bir daha nəzərinizə çatdırır ki, hüquqla bağlı bütün suallarınızı bugün ünvanlaya bilərsiniz. Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü vəkil Nurlan xanım Quliyeva, tezdən oyan da qonağımızdır, tezdən oyan ailəsinin bir üzvüdür. 050-282-84-89 Nurlan xanımın əlaqə nömrəsi də efirdən sonra, elə efir vaxtı da zəng vura bilərsiniz, amma efir vaxtı 012-510-38-06 nömrəsinə əlaqə saxlamanız qısa bir reklam fasiləsi var, Azər. Buyurun, reklamlardan sonra buradayıq. Ardınca buradayıq. Xüsusi sponsor, ortoped vertebroloq Dr. Yusif Zeynalov.
Xüsusi sponsor, ortoped virtibroloq Dr. Yusif Zeynalov. Hörmətli izləyicilərimiz, proqramımız davam edir. Bir dənə sənəsə çatdırır ki, tezdən oyan ailəsinin bir üzvü, Şeir kimi xanım, Nurlana xanım, Quliyeva, Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü. Bugün bizimlə bərabərdir. 5-10-38-06 əlaqə nömrəmizdir. Nurlana xanım, biz az əvvəl bir məsələyə toxunduq. Pay bölgüsündən də danışdıq. Gəlin pay bölgüsünü, əslində bu haqda geniş detallı şəkildə danışdıq. Keçid alaqıq digər məsələyə. Bank məsələsi götürək. Dünyasını dəyişən şəxs, valideynin hansısa bir kredit borcu var, rəsmi şəkildə harasa bir borcu var. Bu borc, borca xitam verilirmi dünyasını dəyişdikdən sonra? Ümumiyyətcə, qanun bunu nə şəkildə tənzimləyir? Ümumiyyətcə, bildirmək istəyirəm ki, şəxs rəhmətə getdikdə onun bütün hüquqları kimi öhdəliklərdə xitam verilir. Aha. Yəni, artıq şəxs həyatda olmadığı üçün onun hər hansı bir hüququ öldüyü gündən artıq bitmiş sayılır. Hüquq bitdisə, öhdəlik də bitmiş sayılır. Lakin qanunda belə bir nüans var ki, deyək ki, şəxs rəhmətə getdi və onun vərəsələri tərəfindən miras əmlakının qəbul edilməsinə bağlı vərəsəli işi açılır və paylar müəyyən edilir. Artıq sən onun belə deyək, əmlaklarını vərəsə olduğun üçün, onun əmlaklarını qəbul etdiyin üçün, hüququnu qəbul etdiyin üçün onun öhdəliklərini qəbul etmiş sayılırsan. Aha, yaxşı. Əgər misal üçün sən vərəsəli haqqında sənədi çıxartdın, hazırladın. Bəli. Aha, təqdim elədin, bu sənədin var əlində. Amma sadəcə bunu, yəni rəsmi olsun deyə bu vərəsəli haqqında sənədi çıxarmış. Amma dünyasını dəyişən mərhumun hər hansı bir mirası yoxdur, bir şey yoxdur. Bəli. Bu nə şəkildə o zaman təsimlənir? Ümumiyyətcə, yalnız əvvəla bildirmək istəyirəm ki, bu çox önəmli bir məsələdir. Banklarda borcları olan, deyək ki, hər hansı bir kreditdir, deyək ki, fərq etmir. Məşədə vadanlığı da fərq etmir. İstənilən halda fərq etmir. Yəni, tərəfin hər hansı bir müqaviləcə öhdəliyi var hər hansı bir şəxs qarşısında. Deyək ki, vətəndaşdan vətəndaşa və yaxud da banka və yaxud hər hansı bir daxili kredit əsasında hər hansı bir maqazinə və s. və alaxır. Burada bir nüans var. Şəxs rəhmətə gedibsə, şəxsin yaxın ailə üzvləri tərəfindən onun rəhmətə getməsinə bağlı sənədin notarial təsdiq sürəti, həmin öhdəlik daşıdığı tərəfə təqdim edilməlidir ki, nəzərdə tutulan müqavilə üzrə deyək, öhdəliyə xitam verilsin, bir mənalı xitam verilməlidir. Lakin bilirsiniz ki, bu bank borclarıdır və digər məsələlərdə adətən şəxsin vərəsələri tərəfindən miras əmlakı qəbul edildikdə artıq məhkəməyə müraciət edib həmin öhdəlik digər şəxsin üzərinə qoyulur. Hansı şəxsə ki, miras əmlakı qəbul ediblər. Bu qanunun miras əmlakı yoxsa təbii ki, hər hansı bir öhdəlikdən söhbət gedə bilməz. Qanun bunu bu şəkildə. Bəli, hər hansı bir onun miras əmlakını qəbul etməmişsə, onun hüququnu qəbul etmədiyin təqdirdə onun öhdəliyini də qəbul etməmiş sayılırsan. Onun üçün də, yəni bunu vətəndaşlar bilsinlər ki, hər hansı bir miras əmlakı qəbul etməmişsinizsə, sizin hər hansı bir öhdəliyi qəbul etmə məcburiyyətiniz yoxdur. Aha, amma məsələnin digər tərəfi də var. Gəlin onu da qeyd edək. Misal üçün, əgər dünyasını dəyişən şəxs, misal üçün, onun çalışdığı ayların, maaşın və yaxud da ki, nələrsə öhdəliyi ödəniləcək bir məbləğlər, onlar götürək ona ödənilməlidir. Dünyasını dəyişən insanın əmək haqqı kartına həmin o hesab ödənilə bilməz. Yeni bir kart açılır onun övladı tərəfindən. Yəni, qanun bunu bu şəkildə deyir. O zaman sən o kartı açdırdığın təqdirdə sən vərəsəli haqqını sənə çıxarmalısan ki, bu hesab sənə məbləğ yatırıla bilsin. Düzüm o zaman avtomatik o zaman sən vərəsi olursan da, yəni bir başa bilirsiniz, olaraq. Burada istisna hallar var. Ümumiyyətcə, o müavinətin oturması, hər hansı bir hesaba köçürülməsi. Bu qanun müəyyən edilib ki, şəxs rəhmətə getsə, onun üçün 3 aylıq ən azı minimum bu qədər müavinət ödənməlidir. Bəli. Bu onun şəxsi əmlakı deyil. Bu dövlət tərəfindən rəhmətə getmiş şəxs, mərhum şəxs üzərinə belə dedi, humanist bir belə dedi, mövqedir, ona bir yanaşmadır, onun ailə üzvlərinə bir köməkdir. Bəli. Əgər şəxs ona dövlət tərəfindən təqdim edilmiş köməkdən faydalanırsa, bu o deməkdir ki, şəxs onun miras əmlakını qəbul etmiş sayılır. Təbii ki, bu banklar bəzən bu nüanslardan vətəndaşların məlumatsızlığından istifadə edərək o zaman özümüzü banklara tuturuq. Bəli, xahiş edirəm, yəni vətəndaşların hüquqlarını özünüzə sərf edən şəkildə istismar etməyin. Və vətəndaşların hüquqlarını pozmayın. Yeni bir qanun kəşf etməyin. Qanunlar nəyi nəzərdə tutubsa, onun üzərinə təbii ki, öhdəlik, onun üzərinə tələblər qoyulması mümkündür. Lakin öz başına deyil. Bu, bir məhkəmə qərarına müəyyən edilməli olan məsələdir. Siz əgər bəzən məsələ banklar olur ki, vərəsəli şəhadətnaməsi olmadan, mən təcrübəmdə çox olub belə bir nüanslar, bəzi banklar var ki, mənim üçün dırnaqarası banklar deyərdim. Ad çəkməyəcəm təbii ki. Vətəndaş rəhmətə gedib və onun adında bir kredit var. Çağırır onun yaxın ailə üzvünü, həyat yoldaşını, övladını, deyir ki, atanız rəhmətə gedib və yaxud da ananız rəhmətə gedib, siz gəlib bu sənədlərə qol çəkməlisiniz, müqaviləni sizin adınıza dəyişməliyik yenidən. Yəni, vətəndaş da məlumatsız olduğuna görə gedib yenidən bankla həmin borc üzərinə yeni bir müqavilə imzalayır. Öhdəlik götürür.
bu anda vətəndaşın artıq vərəsəli şəhadətnaməsi üzərindən miras əmlakı qəbul etməsə hər hansı bir öhdəliyə qol çəkmiş oldu. Hı-hı. Bu artıq könüllülükdən irəli gələn bir məsələdir. Ona görə də bank həmin o məsuliyyəti yenidən rəhmətə getmiş şəxsin məsuliyyətini yenidən aidiyyatı olmayan bir məsələ üzərindən digər vərəsənin üzərinə gətirir. O zaman belə olmalıdır. Belə başa düşürəm ki, qanundan birbaşa şəkildə ölüm haqqında şəhadətnamə alındığı təqdirdə aparılır əgər banka kredit borcu varsa, aparılır verilməsiylə bağlı. Tam verilməsiylə bağlı bəli. Mən misal üçün övladıyam, gətirmişəm və ya da yaxın qohumuyam, yoldaşıyam, gətirmişəm bu sənədi. Bu müqaviləyə xitam verilməlidir. Öhdəlik müqavilə üzrə öhdəliyə xitam verilməlidir. Hı-hı. Yəni rəsmi müraciət olmur. Hı-hı. Rəsmi müraciət bilirsiniz bir mənalı cavablandırılmalıdır. Və cavab məktubunda əgər imtina varsa, hər hansı bir qanunsuz əsasla imtina verilibsə, sözsüz ki, aidiyyatı bankın hüquqi ünvanı üzrə vətəndaş məhkəməyə müraciət edib həmin məsələni aktivləşdirə bilər. Zəngimiz var. Rahilə xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir, buyurun. Mənim Nurlana xanıma sualım var. Eşidir sizi Nurlana xanım. Mən qardaşım, elə bir nefəzə ev olub, hez nikahı zadında olmayıb. Üç gün gəliblər, yəni üzr istəyirəm, ifi qarşısında, yəni demək olarsa, yəni Bakı çıxmadığına görə müqayisələr, nikahı da yoxdur. Bunu imiş, 7 ildən sonra mən qardaşımı cinayətçi axtarıb, imişli rayonun məhkəməsi. Dəfələrlə də gedib şikayət edib, mən qardaşımı verir, axtarışa 10 gündə sənədi sübut olmadan götürüb atırlar tərə. Şimdi mən bu sualı Nurlanı xanımdan soruşmasam ki, nikahı olmadan, eləmədən, bu uşağı görmədən, eləmədən, nətər buna poç vasitəsilə məlumat gəlməyib, icramı verib axtarışa. Amma uşağın üzünü görməyib, də atası, anası 3 gün müddətində qoydular, apardılar. Amma nikahı, nikahı, qeydiyyət qazasında yoxdur bu. Yəni bu sualı Nurlanı xanımı ifrivat edilmək, amma almayı kəsilib, 10 gündə atırlar tərəm. Ümumiyyətcə, aliment qərarından sizin qardaşınızın xəbəri var idi mi? Aliment qərarından xəbər var? Və övlad... Yaxşı, övlad həmin o aliment kəsilmiş övladın, qardaşınızın övladı olmasına bağlı hüquq müəyyən edilib. Ondan da xəbər olmuyor. Yəni, atalıq faktoru. Xeyr xanım, bizə bir ilin xarşını gətirib veriblər ki, siz belənsinə aliment ödəməlisiniz. Mən qardaşım soyadı verir, bir şey nikahı yox, bir şey yox. İmişdə bunu gətirib elə bir yoluna çıxardırlar, sağa qoyurlar bunun üstünə. Vəxti də yoxdur. 7 ildən sonra deyiblər ki, sənin övladın var. Bəs bunun doğum haqqında şəhadətnaməsi atasının adı kim yazılıb? Mütləq atasının adı, şəxsin adı yazılıb. Yox, burada nüans var. Elə o məsələyə də toxunaq. Ümumiyyətcə, xanımın sualına cavab verim ki, nikah olmadan aliment kəsilə bilərmi? Övlad müəyyəni, atalıq faktor müəyyən edilə bilərmi? Təbii ki, müəyyən edilə bilər. Qanun deyir ki, yəni rəsmi nikahdan doğulan övladlar bir mənalı rəsmi nikahda olan şəxsin adına yazılır. Bu bir aydın məsələdir. Lakin vətəndaş nikahından doğulmuş, yəni rəsmi nikah nədir? Vətəndaş nikahı yəni zaks olmadan, rəsmi nikah olmadan istibaşdan dünyaya gəlmiş övladlardır. Əgər molla yox hey ay qız ümumi şəkil. Yəni yox rəsmi nikah yəni zaks olmadan, yəni zaks edənlər bunlar. Toy eliblər, lakin zaksa müraciət etmək üçün müvafiq qeydiyyat. Elə də situasiyalar var yəni. Çoxdur yəni. Bunu milyonlarla bir günlərdir. Vətəndaş nikahında yaşayan saysız hesabsız cütlüklər də var, ailələr də var. Baxmırsan, amma o sözsüz ki, bir rəsmi bir şey deyil də vətəndaş nikahı. Yox, rəsmi deyil, lakin o həmin izdivacdan dünyaya gəlmiş övladlar fərq etmir. Bir və ya bir neçə övlad. Atalıq faktoru müəyyən ediləndə ki, həmin şəxsin övladıdır. Yəni burada artıq zaks eldiliyinə desək rol oynamır. Burada rol oynayan odur ki, artıq bu uşaqların atalıq faktoru müəyyən edilir ki, bu şəxsəndir bu övladlar. Atalıq faktoru necə müəyyən olur? Kişi qəbul edir ki, mənimdir. Ya şəxs özü qəbul etməlidir və aidiyyat üzrə atalıqla bağlı şəhadətnamə çıxarılır və qeydiyyat şöbəsinə müəyyən təyin edilir, təqdim edilir. Bəli. Və bunun əsasında doğum haqqında şəhadətnamənin atalıq qrafasında sözü gedən şəxsin adı yazılır. Adı, soyadı və ata adı yazılır. Bəli, bəli. Bir də bir nüans var ki, bəzən şəxslər qəbul etmir bu nüans. Və atalıq faktoruna bağlı tərəflər arasında mübahisə yaranır. Necə ki, bu tərəflər arasında mübahisə yaranmışdır. Bu zaman məhkəməyə müraciət olunur qadın tərəfindən və atalıq faktorunun müəyyən edilməsi tibbi, bilirsiniz ki, analiz bəli, var. Əlbəttə, bunun əsasında şəxsin aidiyyatı üzrə tibbi analizi nəticəsində müəyyən edilə bilər ki, uşaq həqiqətən də həmin şəxsin övladıdır deyil. Övladıdırsa, təbii ki, məhkəmə onun atalıq faktorunu təsdiq edir və aliment müəyyən edir. Və ümumiyyətcə xanıma bildirmək istəyirəm ki, əgər həqiqətən siz əminsiniz ki, o övlad sizin qardaşınızın övladı deyil, yəni bu sizdən çox qardaşınız daha yaxşı bilər bu məsələləri. Yəni biz bilirik də bu qadınlar həmişə bacı ol, ana ol, kənardan başqa cür müzakirə edirik. Lakin bəy özü çox yaxşı bilir ki, o övlad onundur və yaxud da deyil. Əgər həqiqətən hər hansı bir şübhə varsa, düşünür ki, atalıq faktoru
düzgün təyin edilməyib, atalıq faktorunun ləğv edilməsi və aliment borclarının silinməsinə bağlı məhkəməyə müraciət edə bilərsiniz. Ən azından analiz verə bilər, DNA analizi. Təbii ki, təbii ki. Biraz bahalı analizdir, amma istənilən halda insan əgər həqiqətən düşünürsə ki, ona aidiyyatı olmayan bir öhdəlik verilmişdir, o məsələnin kökünə çıxmaq üçün. Yəni, o öhdəlikdən ucuz olacaq. O öhdəlikdən ucuz olacaq. Aydın məsələdir, yəni DNA testi verəcək, qurtardı getdi. Unutdum adına. Neftçalıdan səhifəmiz zəng eləyirdi. Dəyərli izləyicimiz düşünürük ki, mən şəxsən tam olaraq anladım bütün mövzuları. Əgər sizdə bir sual qaldısa ağlınızda və eyni zamanda müraciətinizlə bağlı hara müraciət eləməyinizi bilmirsinizsə, biz sizə ən doğru istiqaməti veririk dəyərli izləyicilərimiz. Birbaşa olaraq hüquqlarınızla bağlı bütün suallarınızı və müraciətinizi məhz elə işinin peşəkarı Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü olan Nurlana xanım Quliyevaya müraciət edə bilərsiniz. 052-282-84-89 nəməsindən əlaqə saxlaya bilərsiniz. Və eyni zamanda şəhər telefonlarımız da var, Azərbaycan. 510-38-06 da bizim şəhər nömrəmiz, siz Əmrub suallarınızı ünvanlaya bilərsiniz. Zəngimiz var, Arif bəy. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Buyurun, sualınızı eşitək. Mən sualım Nurlana xanıma idi. Buyurun. Mən bayaq xanım da düzgün vurğuladı ki, yəni bu aliment pula görə, yəni uşaqdan boşanma da, yəni pul məsələsinə görə. Bəli. Yəni Nur Mart ayında biz boşanmışdıq xanımımla, yəni bir yerdə yaşayırdıq. Amma mart ayından düz sentyabr ayına kimi bir yerdə yaşamışıq. Bu xanımın hər bir təminatını ödəmişəm, kreditini ödəmişəm, telefon kreditörüm, uşaqlarıma baxmışam. Sadəcə o mənə SMS yazdı ki, sizin yəni aliment borcunuz yəni yüksəlir də, bunu ödəmək lazım. Mən də xanımla məsləhətləşdim ki, yəni mənə zəng gəlib da, dedi səndən kimdir istəyən, biz bir yerdə yaşayırıq. Dedim, yox, istəmirsənsə, get bir kəlmə orada qol çək da, yəni ki, bu mənə də zəng olmasın. Xanım birdən-birə durdu, məni məhkəməyə verdi. Yəni, bir yerdə yaşaya-yaşaya, hər bir xanımın təminatını ödüyor deyə. Yəni, mən noyabr ayının 11-i günü bizim məhkəməmiz oldu. Yəni, orada da xanım durdu ki, mən 1800 manat pul yığılmışdı. Yəni, 1800 manat. Mən də dedim ki, hakimə ki, mən, yəni, bütün çeklər məndədir, xanımın kreditini ödəyirəm, mən şahıma baxıram. Yəni, xanım da orada dirəndi ki, yəni, mən pulumu istəyirəm. Hakim də sağ olsun, məni, yəni, 10 sutqalığa, on sutqalıq verdilər, sadəcə olaraq. Mən də çıxandan sonra düzdür, alimentimi ödədim, 1800 manatımı ödədim. Amma bu nə qədər doğru, mən pul yandırmır, mən sadəcə olaraq, mən tutulmam, xanımla bir yerdə yaşamışam, hər bir təminatını da ödəmişəm. Mən, yəni, bu nə qədər doğrudur, xanıma... Qanunlar bəzən hər zaman ədalətdə olmur. Təşəkkürlər. Biz yenə gəldik o mənəviyyat mövzusunun üzərinə. Yəni, istəyir incisin, istəyir inciməz. Mən buradan özümü o xanım və onun kimi bir çox bu düşüncədə olan xanımlara özümü tutub bildirmək istəyirəm ki, yəni, bilirsiniz, hər şey qanun təqdim etməməlidir insanın önünə. Qanundan öncə insan mənəviyyatı durmalıdır və qanunlar çərçivədə olan məsələləri, belə deyək də, tənzimliklər, xahiş edirəm, müəyyən insani keyfiyyətlər deyə bir şey olmalıdır. Yəni, hər şeyi qanundan gözləməyək. İnsanın bir balaca o daxilində, belə deyək də, humanist hiss olmalıdır. Bu, başqa bir mövzudur. Gələk ki, nüansa, tərəf, orada iki nüans var. Ya qadın icra şöbəsində ərizə yazmalıydı ki, mən nəzərdə tutulan alimentlə bağlı yığılmış borcları tərəf mənə ödəmişdir. Həmin hissə borc silinəcəkdir və icra məmuru tərəfindən təbii ki, inzibati xətalar məcəlləsinin 528-ci maddəsinə əsasən protokol təqdimi tərtib edilir və müəyyən edilir ki, şəxs məhkəmə qərarını qərəzli sürətdə icra məmurun nəzərə tutduğu hərəkətlərindən boyun qaçırır. Lakin təbii ki, tərəfin sözünə inansaq, o həmin müddətdə əslində aliment təminatını həyata keçirmiş şəxs. Siz sadəcə olaraq ikinci bir nüans nə ola bilərdi ki, siz artıq o borcu ödəmişsiniz, artıq o nüansdan keçib. Lakin həmin ərəfədə siz məhkəməyə müraciət edilib, o boşandığınız gündən, yəni xanımın şikayət etdiyi müddətə qədər yığılmış aliment borcuların silinməsini məhkəmədə sübut etsəydiniz ki, həmin ərəfədə bir yerdə yaşamışsınız və siz o təminatı həyata keçirmişsiniz, məhkəmə qərarı ilə siz həmin yığılmış aliment borcuların silinməsini əldə edə bilərdiniz. Və aliment borcuları məhkəmə qərarına silindiyi təqdirdə, sözsüz ki, digər 10 sutqadan 30 sutqaya nəzərdə tutulmuş inzibati xətalarla tənbih tədbiri sizin üzərinizdə tətbiq edilməyəcəkdir. Yaxşı, indi qaydaq əvvəlki məsələyə, amma bu arada əlaqə nömrəmizi bir daha nəzərinizə çatdırın. 012-510-38-06 bizim studiyamızın əlaqə nömrəsi, hörməti izləyicilərimiz. Nurlana xanımın əlaqə nömrəsi 050-282-84-89-dur. 050-282-84-89 və
hüquqla bağlı, qanunla bağlı bütün suallarınızı ünvanlaya bilərsiniz. Az əvvəl biz ümumiyyətlə dünyasında yaşayan insanın bank məsələləri ilə bağlı yaranan problemlər məsələsinə toxunduq. Bu problemlər çox təəssüf ki, aktualdır və bank burada öz xeyrini güdür. Təbii ki. Çox təəssüf ki, dünyasını dəyişən insandan belə xeyrini güdür və banklar onsuz da yanaşma bir mənalı deyil vətəndaşlar tərəfindən. Heç bilmem, bu nə vaxt ki, bəlkə də tənzimlənə şey bu məsələlər aradan qaldırılacaq. O zaman bir insanın əgər banka borcu varsa, bunu ümumi şəkildə toparlayaq, bir cümlə ilə bu mövzunu yekunlaşdıraq. Banka borcu varsa və insan dünyasını dəyişibsə, bank müqaviləyə xitam verməlidir. Öhdə müqavilə üzrə nəzərdə tutulan öhdəliyə xitam verməlidir. Vətəndaşın mərhum rəhmətə getmiş şəxsin yaxın qohumları, ailə üzvləri tərəfindən aidiyyəti üzrə banka ölümünün təsdiqləyən sənədi, notarial təsdiq sürəti və yaxud da əslini təqdim eləyib, sürətini götürüb əslini qaytara bilərlər. Rəsmi müraciət etməlisiniz ki, rəhmətə getmiş filan şəxsin hal-hazırda artıq qanuna nəzərdə tutmuş öhdəliyinə xitam verilməlidir. Bu səbəbdən xitam verin. Xitam verilməlidir. Bəli, bir mənalı xitam verilməlidir. Əgər xitam verilə bilməməsi üçün başqa bir variant yoxdur. Yoxdur. Mən bayaq nəzərdə tutmuş vərəsəli o zaman açılsa, o zaman deyəcək ki, pay müəyyən edilibsə, miras əmlakını qəbul etmişdirsə, hüquq icra, hüquq qəbul etmək deməkdir. Miras əmlakı qəbul etməmiş şəxsin üzərinə öhdəlik qoymaq olmaz. Yaxşı, miras əmlakını götürə qəbul eləmir, amma dediyim az əvvəlki müəyyən bir sənədlər, müəyyən bir ödənişlər və s. Yox, o dövlət tərəfindən yenidir. Mərhum rəhmətə getmiş şəxsə maddi yardımdır. Maddi yardımdır. Dövlətin, axı bu bunun şəxsi əmlakı deyil, hər hansı bir pul vəsaitidir. Yəni ona bank əl qoya bilməz. Qətiyyən. Aydındır. Bu məsələyə burada artıq. Bu məsələyə burada xitam vermiş olduq, amma bir nüansı da qeyd edirik ki, daha sonra bank xitam verəndən sonra vərəsəliyi açdıra bilərmi? O, mən nəzərdə tutduğum müddət var da, 3 ay müddətində siz vərəsəli işi açılmalıdır və 6 ay müddətdə şəhadətnamə alınmalıdır. Yəni, nüans ondan ibarət ki, bankın xitam vermə prosesi nə qədər çəkəcək, necə olacaq? Bu müddəti ötdüsə, təbii ki, orada müddətin bərpasına bağlı yenidən məhkəməyə müraciət etməlisiniz vərəsəli ilə bağlı. Aydındır. Yəni, birbaşa o zaman vərəsəliyi çıxarmağa ehtiyac yoxdur. Təbii ki. Aydındır. Hörmətli izləyicilərimiz, suallarınızı ünvanlaya bilərsiniz. Təxminən bir dəqiqədən sonra reklamlara keçid alacağıq. Qonağımız qaynaq xəttimizi qeyd eləyəcək. 510-38-06, 012-510-38-06 əlaqə nömrəmizdir. Nurlana xanımın əlaqə nömrəsi 050-282-84-89-dur. Artıq əzbərləmişim, yadında qalıb. 050-282-84-89 hüquqla bağlı, qanunlarla bağlı bütün suallarınızı ünvanlaya bilərsiniz. Hüququmuz haqqımızdır. Hüququmuzu bilək ki, haqqımız tapdalanmasın və qanunları bilməmək hörmətli vətəndaşlarımız, hörmətli izləyicilərimiz bizi məsuliyyətdən azad eləmir. Nəticə etibarilə səhərçi günü hansı bir hüquqi müstəvidə bir problem yaşamaq istəmliksə, işi peşəkarına, mütəxəssisinə həvalə eləmək lazımdır. Bəzən insanlar hansı bir problem olur, gedirlər, istəyirlər ki, özləri çözsünlər, hansı bir hüquqşünasdan və ya vəkildən məsləhətləşməmiş. Bu düzgün bir addım deyil. Təbii. Çünki adi mən də müəyyən bir məsələlərlə bağlı sizə müraciət elədim ki, nə şəkildə olmalıdır, bunları necə həll eləməliyəm. Bu hər şey qanun çərçivəsində və qanun düzdür, ədalətli olmalıdır. Bəzi hallarda istisnalar olur, necə ki, aliment məsələsinə bağlı. Bu, təbii ki, artıq Milli Məclisin verə biləcəyi bir qərar ola bilər. Bundan bağlansa bir iclas keçirilə bilər, bu haqqı danışıla bilər. Reklamları keçid alaq, qayıtıqdan sonra buradayıq. Yox da reklam, aha, bir neçə saniyədən sonra. Daha sonra mən digər bank məsələlərindən bağlı bir nüans istəyirəm sizi qeyd edəyəsiniz. Son zamanlar vətəndaşlarımız təbii ki, evdədir, işləmirlər, çalışmırlar, müəyyən bir problemlər var, dövlət tərəfindən verilən müəyyən müavinətlər var, 190 manat və s. baxır, amma banka olan öhdəliklər var. Bax, reklamlara keçid alaq, qayıtdıqdan sonra bunlara toxunaq mümkünsə. Buyurun. Xüsusi sponsor, ortoped vertebroloq Dr. Yusif Zeynalov. Səhərin izləyənlər, devam edirik. Tezdən oyan proqramı qaldığı yerdən devam edir. Dəyərli izləyicilərimiz, zənglərimizin ardı arası kəsilmir və bu ümumiyyətdir ki, həqiqətən də çoxlarımızın hüquqlarımızdan xəbərimiz yoxdur. Odur ki, dəyərli izləyicilər, hüquqlarınızı bilmirsinizsə və hansısa bir mövzu ilə bağlı bir hüquqi problem yaşayırsınızsə, heç düşünmədən Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü olan, işində peşəkar olan vəkilimiz, hüquqşünasımız Nurlana xanım Quliyevaya sizə müraciət edə bilərsiniz. Əlaqə nömrələrimiz və Instagram adresimiz aşağıda qeyd olunur. 050-282-84-89 bizim əlaqə nömrələrimizdir və eyni zamanda canlı yayıma qoşulmaq istəyirsinizsə, əlaqə nömrələrimiz var, qaynar və eyni zamanda dəyişilməz əlaqə nömrəmiz, qaynar xəttimiz var ki, 012 şəhər telefonları vasitəsilə 510-38-06 bizim dəyişilməz əlaqə nömrəmiz və bir neçə dəqiqədən sonra növbəti zəngimizi qoşacağıq. Ona qədər isə Azərbaycanın 190 manatlıq müavinətlə ona toxunacağıq, amma xəttdədirmi izləyicimiz? Qoşaq. Hər vaxtınız xeyirli olsun. Salam əleyküm. Hər vaxtınız xeyir. Buyurun, sualınızı eşidək. Mən salamlayıram. Təşəkkür. Salam. Buyurun, sualınızı eşidək. Sualım budur ki, rəhmətə gedən bir şəxs, banka borcu var. Bunun ailəsi var.
Amma ailəsində uşaqları az yaşlıdır. Yəni körpə uşaqdır, iki uşağı var. Birinin 2 yaşı, birinin 1 yaşı məsəl üçün. Bu halda bank, məsəl üçün, Nuhal xanım danışırdı bayaq ki, bank məsəl üçün vərəsəlik götürən adamdan borcu, məsuliyyət daşıyan adamdan pulu ala bilər. Bu halda, yəni, kimdən almalıdır borcu? Yəni, yenə də həmən ailədən almalıdır, yəni. Aktual məsələ, buyurun. Rəhmətə gedən şəxsin rəsmi nikahda olan xanımı varmı? Necə başa çıxar? Rəhmətə gedən şəxsin ümumiyyətlə xanımdır ya bəydirsə, yoldaşı varmı? Rəhmətə gedən bəli, yoldaşı, bir uşaqları var da, yəni. Bilirəm, yoldaşı var da, yəni. Və rəhmətə gedən şəxsin adında əmlaklar varmı? Amma belə bir şey demək, zaksları yoxdur, belə götürək. Vətəndaşın ihtiyacı yoxdur. Aydındır. Və miras əmlakları varmı şəxsin? Həmən adamın, yəni tutar ki, bir dənə evi var, əmlak evidir. Yəni, mülkiyyətdən çıxarışı olan evdir də, belə desək. Kopçalı olan evi? Bəli, bəli. Və keçir miras olaraq yoldaşının adını? Yox, orada indi o nüansa keçir. Nikah yoxdur, doğrudur. Nikah yoxdur, keçmir. Uşaqların adına qalır, uşaqların da yaşarır. Aydındır, biz sizə sual. Yəni, bunlar 18 yaşına qədər böyüməlidir, yəni bu şəxslər olmalıdır ki, ondan sonra bunlar vərəsəli götürsün, yoxsa dondurulur, borcu, necə? Aydındır. Bu istisna hallardan biridir. Təbii ki, az yaşlı şəxslər hüquq icra etmək iqtidarında deyillər. Sözsüz ki, 18, 1, 2, 3 yaşında fərq etmir. Ümumiyyətlə, 18 yaşı tamam olmamış şəxsin üzərinə hər hansı bir öhdəlik qoyula bilməz. Və miras əmlakı üzərindən vərəsəli işi açılırsa, xanım rəsmi nikahda olmadığına görə onun artıq miras əmlakı əldə etmək hüququ yoxdur. Yalnız övladları üzərinə müəyyən ediləcək, paylar müəyyən ediləcək və ona da yeni aidiyyat üzrə, himayə və qəyumluq məsələ üzrə komissiya nəzarət eləyir. Həmin uşaqların hüquqlarının, əmlak üzərinin hüquqlarının icrasına və sözsüz ki, həmin uşaqlar miras əmlakına pay əldə etsə də, bank qarşısına hər hansı bir öhdəlik götürə bilməz. Aydın məsələdir. Aydın məsələdir. Xitam verilməlidir. İndi keçid olaraq, digər Azərbaycan mənim reklamdan əvvəl qeyd elədiyim məsələyə, amma daha ətraflı suallarınız varsa, təbii ki, hörmətli izləyicilərimiz 012-5138-06 əlaqə nömrəmizdir. Nurlana xanımın əlaqə nömrəsi 050-282-84-89-dur. Zəyim rubu suallarınızı ünvanlaya bilərsiniz. Bilirəm ki, ümumiyyətlə, Nurlan xanıma həmişə nəsə bir sual ünvanlamaq istəyən təqdirdə nə vaxt ki, zəyim vururam. Həmişə öncədən birinci yazdım ki, zəyim vura bilərəm, əmiyyət uyğunsuz. Çünki bilirəm ki, mütəmadi şəkildə məşğul olursunuz işlərinizlə bağlı olaraq. Nurlan xan, mövcud vəziyyətdə pandemiya dövrünü nəzərə alaq, bir çox şirkətlər çalışmır, ancaq müəyyən dövlət qurumları və s. ilaxır. İnsanların banklara borcları var. Düzdür vətəndaşlar. Kifayət qədər bizdə vətəndaşlar banklardan pul götürürlər. Və cəmi 190 manat təbii ki, müavinət ödənilir. Bu şəkildə bankın nə kimi öhdəlikləri var və vətəndaşın nə kimi öhdəlikləri var? Əgər vətəndaş bankın ödədiyi misal üçün, məbləğ çəkib ayda götürək 500 manat banka pul ödəməlidir. Ümumiyyətlə, bir dənə nə soruşum ilk öncə? 190 manat dediyimizi kimlər ala bilər? Ümumiyyətlə, 190 manat müavinə təbii ki, dövlət tərəfimizdən pandemiya dövründə nəzərdə tutulmuş vətəndaşlara verilir. O vətəndaşlar ki, artıq işsizlik statusu alıb və həmin şəxsin hər hansı bir vergi fəaliyyəti yoxdur, hər hansı bir gəlir əldə edən mənbə yoxdur və işsiz vətəndaşdır. Yalnız bu şəxslər 190 manat müavinə alır. Yəni, mart ayından bu yana hər ay mı hesablanır? Bəli, bəli, hər ay ödənilməlidir həmin şəxslərə. Yəni, işsizlik statusu alan, bundan malı hüquq mənici sənəd var, aidiyyat üzrə məşğulluq mərkəzində qeydiyyata alınmış işsizlik statusu daşıyan şəxslər və adında hər hansı bir vergidə deyək ki, aktiv olan vəyin olmamalıdır. Yəni, vergi fəaliyyəti olmamalıdır şəxsin, belə desək. İndi yaxşı, bu banka olan borc, nə şəkildə tənzimlənir? Digər məsələlər, ümumiyyətlə, Azərbaycan, bu çox qlobal bir məsələdir. Mən bir vəkil olaraq da, bir vətəndaş olaraq, insan olaraq da bəzən bankların belə humanizmdən kənar rəftarlarını heç həzm edə bilmirəm. Və o bayaq, bilirsiniz, qanun hər şeyi tənzimləməməlidir. Daha doğrusu, hər şeyi qanundan gözləmək doğru deyil. Tamam, qanun bir öhdəlik qoyub ki, bankla vətəndaş arasında müqavilə imzalanıbsa, öhdəlik qoyulubsa, vətəndaş o borcu ödəməlidir. Yəni, qrafik üzrə nəzərdə tutulmuş ödənişlər həyata keçməlidir. Lakin bu force major bir haldır da. Yəni, çox... Aydın məsələ. Bu nəinki bir dövlət səviyyəsi, bu artıq kainat səviyyəsində bir problemdir. Və vətəndaş bu problemin içərisində düşmək onun özünə belə xoş deyir, heç bir mövzuda xoş deyir. Zatən bu insanlar bu dönəmdə çox bir mənəvi yük altındadırlar. Çünki hər kəs sağlamlıq insanın ən vacib bir tərəfidir və sağlamlıq elə bir nemətdir ki, onun artıq şübhə altında, təhlükə altında olması zatən insana ayrıca bir mənəvi bir yükdür. Bunun xaricində də başqa bir öhdəliklərə görə psixoloji sarsıntı vermək vətəndaşa, bu bir mənalı qəbul edilməz bir məsələdir. Lakin qanun, bilirsiniz ki, istisna hal, bankların müqavilələrində force major hallar, bilirsiniz ki, fövqəladə elan edilmiş hallardır, təbiət hadisələri və s. və ilaxır.
bu kimi hallar nəzərdə tutulmayıb. Hansı ki, banklar ödənişin olmama məsələlərini force major hal kimi indiki deyək ki, etapda baş verən məsələni də force major hal kimi qəbul etməlidirlər, bir mənalı qəbul etməlidir. Lakin təəssüf edirəm ki, banklar vətəndaşları nəinki məcbur edirlər o borcları gətirib qaytarmağa, həmçinin gecikdirilmiş günlər üzərindən əlavə faizlər və cərimələr tətbiq edilir. Yəni bankın buna səlahiyyəti çatır mı? Təbii ki, biz müqavilə üzərindən gecikdirilmiş borclar üzərindən nəzərdə tutub ki, məsələn, bu günlərdən bu gün sayında gecikdirmə olduğunda əlavə cərimələr, faizlər hesablanacaqdır. Müqavilə üzərindən nəzərdə tutduğunda bankın artıq orada bir hüququ var. Ya onu başa düşdüm, amma nəticə etibarilə vətəndaş bunu ödəmə iqtidarında deyil. 190 manat müavinətlə yaşayırsa, o nə şəkildə o zaman banka yəni, orada? Bu bilirsiniz necədir? Yenə deyirəm, qanun ona istisna bir hal qoymadı, hal-hazırki vəziyyətdən. Aha. Bu sırf banklar tərəfindən... Bu nə üçün baxdı, bu bir ildir ki, biz koronavirusdan əziyyət çəkirik. Bu məsələ nə üçün gündəmə gətirilməyib? Ümumiyyətcə, hələ ki, bu məsələnə bank borclarının silinməsi, azalması, faizlərin tətbiq edilməmə məsələsi hal-hazırda qanunu bir müstəvidə öz qiymətini almamışdır. Lakin mən düşünürəm ki, təbii ki, buna da bir dövlətimiz yaxın zaman inşallah humanist bir inşallah ki, bir göstəriş olar. Yenə deyirəm, hər şeyi dövlətdən və qanundan gözləmək doğru deyil. Bankın özü də, rəhbərliyi də bir vətəndaşdır və bu problemlərin içərisində olan şəxsdir. Bəli. Onlar özləri də bir vətəndaş olaraq özlərinə borc bilməlidir. Bu dönəmdə həm dövlətə kömək etmək, həm cəmiyyətə, həm də insanlarımıza humanist rəftar etmək daha məqsədə müvafiqdir. Təbii ki, biz onu demirik ki, bank sərçü gün desin ki, nəydi ona da, yəni yaxşı bütün pulu bağışlayır, amma hər kəs də bağışlaya bilməz. Təbii ki, burada bank da sərçü gün müstəsna ola bilər. Çünki bankda da yüzlərlə işçilər, insanlar işləyirlər. Təbii ki, sadəcə olaraq banklardan biz bu dönəmdə insanların üzürlü səbəblərini nəzərə almağı, sırf müavinət hesabına yaşayan insan işləməyən bir vətəndaşdır. İşləməyən və hər hansı bir gəliri olmayan 190 manat müavinətlə yaşayan insan artıq statusu bəllidir. Və həmin şəxsi məcbur etmək nəyəsə, bu doğru bir şeydir. Ən azı bu dönəm bitənə qədər insanlara qarşı biraz humanist rəftar etmək lazımdır. Ən azından o zaman belə düşünürəm ki, borçlar ən azından dondurula bilər. Dondurula bilər, bəli, nə faiz üzərinə əlavə gecikməyə görə gəlməyə bilər. Yəni dondurula bilər deyir, amma o özəl banklar da əksəriyyəti, yəni o özü biləcək, donduracaq ya da yox. Yox, biz ona məcbur etmirik, sadəcə olaraq, yəni hər şey qanundan gözləmək doğru deyil. Yəni bir bank özü də bilməlidir ki, artıq üzürlü səbəb var. Deyək ki, mövcud qrafik üzərindən borcu ödə bilməyən vətəndaş yığılmış əlavə faizləri necə ödəyə bilər? Yəni bu artıq onun ödənişinin imkanları xaricindədir. İnsanları 1-5 bu qədər belə deyək də borcların artılmasını təşkil etmir. Bu düzgün bir mövqe deyil. Yəni bir nüansı qeyd edəcəm sadəcə. 90-cı illərin əvvəlində biz çörək uğrunda mübarizə aparırdıq. Bəli. İndi isə biz həyatda sağ qalmaq uğrunda mübarizə aparırıq. Bəli. Bu pandemiya dönəmində. Bəli. Və onsuz da maddi sıxıntılar kifayət qədərdir. Onsuz da sevdiklərimizi, doğmalarımızı itiririk çox təəssüf ki, bu xəstəlikdən. Bu bir tərəfdən, bunun mənəvi bir tərəf ağırlığı var. Üstəgəl də kənardan da yenə maddi bir problemlər gələndə insanın ruh halı, psixoloji durumu artıq bərbad bir vəziyyətə düşür. Biz necə ki, vətən müharibəsində birliyimizi, bərabərliyimizi nümayiş etdirdik, zəfər çaldıq və indi də yenə birliyimizi, bərabərliyimizi bir xalq olaraq göstərməliyik. Zəngimizi qəbul edək. Zəngimiz var, Afət bəy. Sabahınız xeyir olsun. Qonağınızı da salamlayıram. Buyurun. Təşəkkür edirik, buyurun. Mənim qaz sayığı, mən Biləsvar rayonuna görə müraciət edirəm. Fevral ayında 2020-ci ilin qaz istismar idarəsinin işçiləri gəlib, mənim qaz sayığımı çıxarıb aparıblar. Fevralın 28-də mənə 72 manat güyə mən müdaxilə eləmişəm. Qaz sayığı oxundan çıxıb belə bir kağız gəlmişdir. Mən də bununla əlaqədar məhkəməyə müraciət elədim. Məhkəmə də bu iddia baxdı. 30 iyunda qərar çıxartdı ki, bu qanunsuzdur. Mən müdaxilə etməmişəm və 72 manat məndən silinsin. Mən də o vaxtdan qətnaməni mənə göndəriblər. Mən də bu qətnaməni gözlədim. Mənim həmən borc silinmədi. Sonradan mən həmən qətnaməni sürətini çıxartdım və göndərdim Azərqaz İstihsalat Birliyinə ki, bu mənim məhkəmə qərarı var, mənim borcum niyə silinmir. Bakıdan da həmən qərar göndərilib, Biləsvar rayonu Lənkəran regiona baxır. Regiona mənə gəlib ki, nəzərində çatdırır ki, Biləsvar rayonu icra və proporsiya şöbəsinin müvafiq icra sənədlərinin daxil olmaması səbəbindən ərzənizdən göstərilən borcun silinməsi mümkün olmamışdır. Biləsvar icra və proporsiya şöbəsi müvafiq icra sənədlərinin daxil olduqdan sonra hesabınıza borc silinəcəkdir. Azərqaz İstihsalat Birliyinə təqdim olunacaqdır. Mən də getdim 3 dəfə, 4 dəfə getmişəm məhkəməyə. Məhkəmə deyir ki, mən göndərmişəm, onlar silinməlidir. Azərqaz idarəsi də gəlir ki, hər 10 gündən bir mənim narahat edir. Afət bəy. Bəli.
Bəliniz şirin olsun. Aydındır, Nurlana xanım, aydındır. Sadəcə Nurlana xanımın sizə sualı var. Mən sizə bir sual verəcəm. Ümumiyyətlə, məhkəmə qərar elan edərkən necə yazıb? Borcun silinməsi həvalə edilsin, öhdəlikmi qoyub digər idarənin üzərinə, yoxsa necə qərar qəbul edilib? Yoxsa qanunsuz hesab edilsin? Orada nüanslar fərqlidir. Yəni, məhkəmənin qərarın məzmunu bir dənə deyə bilərsiniz? Qərar yazılıb ki, Azərbaycan İstihbarat Birliyinin təbii qazdan istifadə qaydalarının pozulması haqqında 13 fevral 2000 tarixli nömrəli aktı və həmin aktə əsasən hesabınızda 72 manat məbləğ cərimə borcu ləğv edilsin. Aydındır. Ləğv edilsin. Aydındır. Təşəkkürlər. Aydındır. Ümumiyyətlə, ona görə soruşdum. Vətəndaşlar məhkəməyə müraciət edərkən məlumatsız olduğuna görə gələcəkdə qətnamə elan olunması bir halda insana faydası var ki, o kağız üzərində qalması və icra olunması mümkün olsun. Məhkəmə tərəfindən qərar qəbul iddia qaldırmamışdan önce vətəndaş məsləhətləşməlidir və iddianın məzmunu əslində qanunsuz hesab edilməsi və icra edilməsi idarəyə həvalə edilməsinə bağlı qərar qəbul edilməlidir. Əgər məhkəmə qanunsuz hesab edibsə, borcu və hesablanmış digər aktı və sərə və əlaxı, bu artıq məhkəmə hər hansı bir icra vərəqəsi yazmır bundan bağlı. Məhkəmə elan elədi ki, bu akt, bu qərar ləğv olunsun, yəni qanunsuzdur. Lakin məhkəmə icra vərəqəsi yazıb, onu tətbiq etmir idarənin üzərinə ki, bu qərarı icra et. Nəyə görə? Çünki məhkəmə icra qət etdiyi məhkəmə qərarından kənara çıxa bilməz. Vətəndaş həmin qətnaməni qanun qüvvəyə minməsi ilə bağlı arayış alır. Həmin qətnamənin sürəti, arayışın məhkəmə qətnaməsinin qanun qüvvəyə minməsi ilə bağlı arayışın əslini və ərizənin Azərqaza müraciət edirsiniz ki, xahiş edir, məhkəmə sizin tərəfinizdən qəbul edilmiş borc və digər hüquq mənici məsələləri qanunsuz hesab edib. Bunu nəzərə alaraq hesabından nəzərdə tutmuş borcu siləsiniz. Bu icra vərəqəsiz olmalıdır, sizin tərəfinizdə müraciət olunmalıdır və sizə rəsmi qaydada məlumat verməlidir Azərqaz. İmtina verdiyi təqdirdə Azərqazı bu deməli inzibati məhkəməyə müraciət edib, həmin borcun silinməsinə bağlı inzibati məhkəmə qərarı əsasında borcu sistemdən sildirə bilərsiniz. Əks halda bu mümkün olmur. Aydındır, yəni məhkəmənin qərarını konkret olaraq rəsmi şəkildə təqdim edirsiniz Azərqaz İstehsalat Birliyinə. Onlar da təbii ki, bunu təsdiq eləməlidirlər. Təsdiq eləmədiyi təqdirdə, imtina elədiyi halda təzədən yeni məhkəmə. Bəli, Azərqazı inzibati məhkəməyə verirsiniz ki, qanunsuz imtina verdiyinə görə. Düşünürəm ki, sualınız cavablandırıldı, dəyərli Afət bəy. Və əgər hər hansı bir sualınız qaldısa, birbaşa olaraq məhz elə 050-282-84-89 nömrəsinə əlaqə saxlayıb bütün suallarınızı və eyni zamanda müraciətinizi Nurlana xanım Quliyevaya eləyə bilərsiniz ki, qaynar xəttimizə də zəng eləyib canlı yayıma qoşula bilərsiniz, canlı yayımda suallarınızı ünvanlaya bilərsiniz vəkilimizə. 012 şəhər telefonları vasitəsilə 510-38-06 bizim dəyişilməz qaynar xəttimizdir. Və efrə növbəti zəngimiz var. İlyas bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir. Sabahınız xeyir, gününüz uğurlu olsun. Buyurun. Bacım, bağışlayın, narahat edirəm sizi. Mən bu dəmir yol bankdan pul götürmüşdüm. Mən eləm ki, o pulu verib qutarmışam da, təmiz qutarandan sonra mən onların dilindən arayış aldım. O dollar qalxan vaxtı idi. Dollar 170-ə qalxan vaxtı idi. Aydındır, sonra? Mən eləm ki, o pulu verib qutarandan sonra, bir neçə aydan sonra mənə stat gəldi ki, sənə eləm ki, 100, 724 manat, 24 qəpik sən dövlətdən gedib pulu götürə bilərsən də, artıq ödədiyin pulu götürə bilərsən. Mən də gedib onları eləmişəm. Mənə oradan həmən pulu qaytarıblar, veriblər. Ondan bir neçə ay sonra götürüb mənə, ya borç yazıblar ki, sən 150 dollar hələ borcun var. Aydındır. Bu məsələnin üzərində daha sonra... Amma mən ona borcum olmuyor. Mən aparmışam 800 dolları aparıb vermişəm onların özlərinə. Demişəm, nə qədər borcum qalışsın? Bu dollar 170-ə qalxanda. Aydındır. Aydındır. Sualınız aydındır. İndi nəticə itibarından sizdən təzən 150 dollar tələb olunur. Düzdürmü? Düz başa düşdüyümü? Mən də 800 dollara para vermişəm, 50 dollar onlar mənə hörmət ediblər ki, vaxtından ödədiyə görə, gecikdirmənin olmadığına görə qədər. Yox, onu başa düşdüm. İlyas bəy. İşləriniz olduğuna görə. Hörməti izləyicimiz İlyas, bir dənə zəhmət olmasa dinləyin məni. İndi bank sizdən 150 dollar tələb edir, yoxsa necə? Bu dəqiqə tələb edir sizdən 150 dollar? Bu dəqiqə məndən 150 dollar pul tələb edir ki, sən mənə 150 dollar pul verməlisən. Mən də deyirəm, əgər şəhər, mən sağ borcum varsa, mənə niyə 1724 manat 24 qəpik
Mənə pul qaytardılar. Aydındır. Aydındır. Sualınız aydındır. Aydındır. Buyurun. Ümumiyyətcə, bu bilirsiniz ki, 2018-ci il fevral ayının 27-si cənab prezidentin bank borclarının silinməsi ilə bağlı və aidiyyatı üzrə kompensasiyanın ödənməsi ilə bağlı bir fərman imzalamışdır. Hansı ki, vətəndaşların bank dollar krediti və 17 min manata qədər olan manat kreditləri üzərində problemləri demək olar ki, qismən həllini tapdı bu. Lakin bəzi banklar bu məsələlərə belə bir mənalı yanaşmadılar və hətta hüququ çatan şəxslərin belə hüquqlarını qanunsuz şəkildə məhdudlaşdırdılar. Və məhkəmə müstəvisində saysız hesabsız bu məsələlərlə bağlı problemlər ortaya çıxdı, yəni mübahisələndi. Vətəndaşın probleminə münasibətdə bildirməyəsəm ki, tərəf özü izah etdi ki, bank borcunu ilk dəfə bağladığında ona müvafiq sənəd verilib, bank borcunun bitməsi ilə bağlı. Bəli. Və daha sonra hətta geri kompensasiya qaytarıblar ki, sizin tərəfinizdən ödənişlər artıq, çünki kompensasiya o şəxslərə ödənilirdi ki, onlar bank borcu üzərindən artıq ödəmələr həyata keçiriblər. Bank borcu üzərindən artıq ödəmə həyata keçirməyən şəxsə banklar tərəfindən kompensasiyanın verilməsi bilirsiniz ki, qeyri-müəyyən, qeyri-mümkün haldır. Və vətəndaşdan əgər bugün qanunsuz olaraq $150 pul tələb edilərsə, fərq etmir. Nə qədər məbləğ, məbləğin önəmi yoxdur. Vacib olan bankın qanunsuz rəftarıdır vətəndaşdan və hüququnu pozmasıdır. Bununla bağlı müraciət edirsiniz rəsmi qaydada banka ki və həmin sizin ilkin olaraq krediti bağladığınız dönəmdə sizə təqdim edilmiş bir sənəd var ki, bank borcuna xitamla bağlı. Bank borcunun bağlanmasına bağlı sənədi və kompensasiya almağınıza dair müvafiq sənədin sürətlərini ərzənizə təqdim ərzənizlə birlikdə banka göndərirsiniz rəsmi qaydada ki, nəzərdə tutulan və sistem üzərinə sizin adınıza öhdəlik olaraq qoyulmuş $150 pul borcunun silinməsi. Onlar isə rəsmi qaydada cavab verməlidirlər ki, hansı əsaslarla borc müəyyən edilib və hansı əsaslarla borcun silinməsi mümkün deyil. Əgər qanunsuz şəkildə sizə təkrar imtina verilərsə, sistemdən o borclar silinməsə, təbii ki, siz aidiyyatı üzrə məhkəməyə müraciət edib borcun silinməsinə nail ola bilərsiniz. Amma ən gözəli belə hesab edirəm ki, ümumi şəkildə bəzən vətəndaş gedir hansı bir problemini həll eləməyə və nəticə etibarından həll edə bilmir. Deyir ki, mənə orada belə dedilər, elə dedilər. Qətiyyən, deyin ki, mənə rəsmi şəkildə sənəd verin. Təbii ki. Ümumiyyətlə, nə kimi şikayətiniz, iradınız nəsə varsa, mənə rəsmi şəkildə sənəd verin. Mən bu sənədi araşdıracam, ona uyğun olaraq sizə də geri dönüş edəcəm. Çünki bir siz hər bir imtinanın vətəndaşlara izah edirəm. Bəzən vətəndaş, biz o qədər maarifləndirmə olur, mən hər zaman deyim ki, bir rəsmiyyət tələb edin. Bəli. Bu sizdən hər hansı bir maddiyyat tələb eləyən məsələ deyil. Müraciət edəndə şifahi gedib heç bir yerdə müraciət edirsiniz. Daha sonra məhkəmələrə işlər biz bilirik də, məhkəmə müstəvisində mübahisələnir. Məhkəmələrin bir mənalı verəcəyi sual ilkin olaraq müraciət etmişsinizmi? Siz şifahi müraciət edib şifahi əgər imtina almışsınız və bunu sübut edən bir dəlil yoxdursa ortada. Sözsüz ki, məhkəmə müstəvisində dediyiniz söz sübut olaraq qəbul edilə bilməz. Məhkəmə çünki sənədə baxır, dəlilə baxır. Təbii ki, məhkəmə bir mənalı olaraq bu mülki prosessual məcəllənin 77-ci maddəsini tələb edir. Tərəf istinad və iddia etdiyi məsələləri sübut etməyə borcludur. Niyə banklarla bağlı bu qədər problemlər yaşanır ümumiyyətlə? Mən düşünürəm ki, məsəl üçün sizin müşahidələrinizdə və işlərinizdə çoxmu müraciət edirlər banklarla bağlı? Bir söz deyim, Azər Bey, harada ki, daha çox tələbat olan mövzular var, orada problemlər də çox olur. Bilirsiniz ki, insanların öhdəlik götürdüyü məsələlərdə, daha çox öhdəlik götürdüyü məsələlərdə problemlər daim üzə çıxır. Bunlardan biri də bankla vətəndaş arasında olan borclar üzərindən yaranmış öhdəliklər. Yəni, vətəndaş üzürlü və yaxud da üzürsüz səbəbdən bank borcunu ödəmədiyi təqdirdə sözsüz ki, müqavilə üzərindən nəzərdə tutulmuş borclar qaytarılmadıqda artıq banklar tərəfindən aidiyyatı üzrə məhkəmələrə müraciət edilir və mən bu bank borclarına bağlı bir ətraflı bir şey demək istəyirəm. Vətəndaşlar bunu bir mənalı bilsinlər. Əvvəla banklar bilirsiniz ki, orada bank borclarının gecikdirilməsinə dair aidiyyatı üzrə müvafiq günlər var. Bəzi banklar çox təəssüf ki, 90 gün müddətində əgər gecikmə varsa, yəni məhkəməyə müraciət edib, növbədən kənar məhkəməyə müraciət edib, vətəndaşın pozduğu öhdəliyi tələb edə bilər. Lakin banklar gözləyirlər bir neçə il. Deyək ki, müqavilə öhdəliyi üzrə 3 il müddət tutulub da bank məhkəməyə müraciət etmə müddəti. Vətəndaşları gözləyirlər 3 il müddətinə yaxın o qədər gözləyirlər gecikmələr və faizlər yüklənir həmin borcların üzərinə. Bu artıq həmin məhkəmələrə müraciət etdikdə vətəndaş öhdəlik götürdüyü borcun üzərindən əlavə də bir cərimə və əlavə faiz borclarını ödəmək məcburiyyətində qalır. Vətəndaşlarla banklar arasında yaranmış borc məsələlərində bir mənalı bank məhkəməyə müraciət etmədən öncə vətəndaşa pretenziya məktubu deyə bir məsələ var. Yəni xəbərdarlıq məktubu göndərmək. Belə loğri şəkildə, şifahi şəkildə deyəcəm. Damara baxıb qan almağa bənzəyir. Eynən. Eynən belə bir şeydir. Təəssüf edirəm ki, yəni banklar əksər hallarda vətəndaşlara qarşı bir çox pozuntular həyata keçirirlər. Bunu bir mənalda deyirəm. Vətəndaşların pozulur hüquqları. Mən anlayıram. Təbii ki, bank da bir investordur. Qurumdur, bəli. Qurumdur, pul qazanmalıdır. Pul vəsait ayırır. Vətəndaşa lazım olan məqamda onun əlindən tutur o pul vəsaiti. Lakin üzürlü səbəblər olduğu təqdirdə və deyək ki, lap üzürsüz səbəb var, vətəndaş pul ödəməkdən boyun qaçırır. Səbəb aydındır banka ki, pul ödəmir. Bank üçün maraqlı deyil o səbəblərin üzürlü və üzürsüz olması. Bəli. Lakin banklar o pozulmuş öhdəlikləri illərlə gözləyib əlavə faiz hesablamamalıdır.
Aidiyyat üzrə nəzərdə tutulmuş maksimum 90 gün müddətində artıq gecikmə varsa, demək, konkret olaraq öhdəliyin pozulması prosesi davam etmiş kimidir. Məhkəməyə o günlər üzərində nəzərdə tutulmuş borcla müraciət etmək lazımdır. Yəni, vətəndaşın düşdüyü sıxıntıdan sui-istifadə etmək də düzgün bir belə deyək də, mövqə deyil. Mənə Təbii ki, biz ümumiyyətlə həm məsələyə yəni belə bir bax aspektdən yanaşmayaq, çünki bankların da özlərinin hüquqları qorunur. O cümlədən vətəndaşın da hüququ qorunur. Bu bərabər şəkildə tənzimlənməlidir. Bankın da özünün öhdəlikləri var, vətəndaşın da öhdəlikləri var. Amma nəticə etibarından burada bir anlaşılan bir vəziyyət durumu ortalığa çıxmalıdır. Buyurun, hər vaxtınız xeyir. Xatirə xanım. Salam. Sabahınız xeyir. Sabahlarınız xeyir. Bütün Azərbaycan xalqına sabahı xeyir. Sabahınız xeyir. Sabahınız xeyir. Buyurun. Mənim sualım vəkilədir. Buyurun. Biz 2005-ci ildə elə bir yer götürmüşük, 3 hektardə kommersiya məqsədi ilə. Dövlət haqqı da var. Azərbaycan Respublikası Dövlət Torpaq və Xərçət Çəkmə Komitəsindən kadastr planıdır. İstəyirik ki, elə bir kupça ala onu. Kupçanı da elə bir dəfələrlə müraciət eləmişik, deyir, idarə ləğv olunub, neyini birləşəcək, neyini yəcək, ala bilmirik. Deyirik, biz hara müraciət eləməliyik. Bütün sənədlərimiz düzdür də, 2005-ci ildən bəri nəsə də elə bir həyat yoldaşım kəsib olduğuna görə bir sual verəcəm. Sonuncu müraciətiniz nə zaman olub və aidiyyət üzrə hansı idarəyə müraciət etmisiniz? Neyə bilərik? Hara müraciət eləmişsiniz? Hara müraciət eləmişsiniz? Tərtər elə bir Tərtər rayonu ərazi idarəsinə. Sizə rəsmi qaydada imtina məktubu veriblərmi, yoxsa necə? Yoxsa şifahi müraciət edib şifahi cavab almışsınız? Rəsmi, eşidə bilmirsiniz səsinizi. Rəsmi şəkildə imtina almışsınız, yoxsa necə? Yox, elə deyirlər ki, sənətimizin bir sürətində götürüblər. O bir ildən artıqdır da, elə bir. Bu ləvu birləşmə gedəcək deyir idarələrdə. Xatirə xanım, torpaq sahəsi haradadır? Yolun qırağında elə bir qaraba torpaq sahəmi Tərtərdən sonra kəndin sahəsi. Aha. 3 hektar torpaq sahəsidir, düzdür mü? Yox, 3 sotdur, sot. 3 sot, hə? 300 kvadrat, hə? Elə belə də bilir. Kvadrat deyil, bu komersiya məqsədi ilə gəlir. Aydındır. Ümumiyyətcə... Özə təmizdə elə bir Bakıdan, Azərbaycandan o vaxtda orada gəlir sənə. Aydındır, sualınız aydındır. Təşəkkürümüzü bildiririk. Ümumiyyətcə, təkrar o mövzunun üzərinə gəldik. Vətəndaşların şifahi müraciəti və şifahi cavablar. Rəsmi heç nə yoxdur. Rəsmi ortada heç bir şey yoxdur. Xanıma, Xatirə xanım, bildirmək istəyirəm ki, siz rəsmi olaraq əvvəla həmin o sənədinizin arxivdən çıxarışını götürməlisiniz. Müraciət edib arxivdən çıxarışını alırsınız. Sənəd kimin adına rəsmiləşdirilibsə, həmin şəxs arxivdən çıxarır, həmin sənəd və şəxsiyyət vəsiqəsindən rəsmi qaydada ərizə ilə ərazi idarəsinə müraciət edirsiniz özəlləşmə ilə bağlı. Əgər onlar qanunsuz əsasla sizə imtina verərlərsə, təbii ki, ərazi idarəsini aidiyyət üzrə inzibati məhkəməyə qarşısına iddia qaldırıb öhdəlik qoydura bilərsiniz. Mülkiyyətdən çıxarışın, yəni kupçanın alınması ilə bağlı. Gəlin o zaman belə söhbət bundan düşmüşkən bu haqda danışaq. Çünki vətəndaşlarımız... Xatırxanım, sualı qalmış ola bilər ağında. Əlaqə nömrlərimizi deyil. Əlaqə nömrəsini təbii ki 050-282-84-89. Eynən. Və canlı yayımada zəng qoşula bilərsiniz, dəyərli izləyicilərimiz. Hər hansı bir hüquqi probleminizlə bağlı birbaş olaraq qaynar xəttimiz var ki, 012-510-38-06 sadəcə o zəngimiz hədsiz çox olduğuna görə sözsüz ki, vaxtımız da məhduddur. Ona görə birbaş olaraq ən yaxşısı elə işinə peşəkarın olan xanıma müraciət edin ki, 050-282-84-89 əlaqə nömrəsi var. Ümumiyyətlə, biz sənə düşünürəm, Günlar. Biz proqramımız həftənin 5 günü yayımlanır. Həftənin 1 günü konkret olaraq yalnız 3 saat ərzində biz hüquq gününə ayırmalıyıq. Bəs Nurlan xanım çatdıra bilər onu sənə? Çatdıra bilməz də Nurlan xanım. Yazıq deyil Nurlan xanım, o qədər insan. Amma nəsərə alaq, çünki adını qoyaq, həmin günü qoyaq ki, hüquq günü, hüququm haqqımlı günü və həmin günü izləyicilərin suallarını cavablandıraq. Çünki bu mütləq də vacibdir. Hər dəfə siz gəlir, siz hətta bizim əvvəllər başqa qoşuna sıx qonaqlarımız da olanda. Hətta sizin keçən efirdən sonra, 2-3 gün keçəndən sonra təzədən zəng eləmişdilər ki, keçən dəfə sizdə bir hüquqi mövzu olmuşdu, plan xanımın nömrəsini verin. Yəni, sizi bəlkə də adınızı xatırlamırlar, amma bilirlər ki, yəni peşəkar insansız. Dedik, Nurlan xanım Quliyeva və başqa bir adamın efirində sizin təkrar nömrənizi istədilər. Həqiqətən də sizin efirlərdən sonra biz dərk elədik ki, insanlarda hüquqi pozuntular hədsiz çoxdur. Həqiqətən, istər aliment məsələsi olsun, istər miras olsun, istər bayaq dediyimiz həmin o bank sektoru olsun, hədsiz dərəcədə hüquqi pozuntuları var. Və insanlar hüquqlarını bilmirlər. Bilirsiniz necədir? İnsanların, biz çox maarifləndirməliyik bu mövzularına, bir mənalı yaranmış problemlərin bir qismdə insanların özünə bağlıdır. Nəyə görə? Çünki insanlarımız bir növ, bəzən o qədər rahat yanaşırlar ciddi bir problemlərə və ciddi problemlə daha bir ciddi problem yaranır. Bəli. Nə zaman ki, insan o ciddi problemi fərqinə varmır,
Ona qədər o məsələlər, bax, silsilə şəklində belə pozuntular davam edir. Bax, gəlin bu məsələləri ilə söhbət açılmışkən bunları da qeyd edirik. Çünki daşınmaz əmlak, torpağın sənədləşdirilməsi və s. ilaxır, bunlar da hər zaman aktual olan məsələlərdir. Misal üçün, kimsə torpaq sahəsi alır. Torpağın təyinatı var. Kənd təsərrüfatı, əkin üçün nəzərdə tutulan torpaq sahəsi və ya da ki, o tikinti üçün. İndi gəlin bu haqda danışaq. Torpaq ilk olaraq, biri var insan sadəcə olaraq gedir hansısa yeni bir tikili binadan və ya da köhnə tikili binadan bir mənzil alır. Biri var ki, gedir torpaq sahəsi alır, üzərində ev tikir. Hansı sənədlər təqdim olunmalıdır, hansı sənədlər vacibdir. Sonra problem olmasın. Etibarnamə ilə 99 il müddətində bələdiyyələrin verdiyi sənəd var. Bu sənəd nə dərəcədə keçərlidir? Yəni, belə çıxır ki, 99 ildən sonra, övlada nəvəyə keçdikdən sonra, səhv üçün gəlib kimsə deyə bilər ki, evi qaytar mənə. Bilirsiniz ki, xüsusi mülkiyyət deyəndikdə, bu üzrə mülkiyyətin növləri deyəndikdə konstitusion hüquqdur, mülkiyyət hüququ. Burada xüsusi mülkiyyət, dövlət mülkiyyəti və bələdiyyə mülkiyyəti formasında olur. Şəxs hər hansı bir torpaq aldıqda bələdiyyə mülkiyyəti, deyək ki, bələdiyyə sənədlərinə dair sual ünvanladınız. Ümumiyyətcə, vətəndaşlar bilsin ki, bu çox aktual problemlərdən biridir. Artıq silsilə şəklində yaranmış, hətta bu daşınmaz əmlakla bağlı vətəndaşların mülkiyyətdən çıxarış almamasını əsas verən problemlərdən biri də. Yorulmuşdur bu qədər suallardan. Artıq öyrənmişik biz. Var bu arada. Öyrənmişik artıq. Sözünüzü unutmayın, zəngimizi qəbul edək. Mən olur da belə aynı momentdə başqa sual verəm. Hər vaxtınız xeyir. Alo. Hər vaxtınız xeyir. Buyurun, sualınızı eşidək. Deməli, 1976-1977-1982-1982 illərdə mənim 4 dənə uşağım doğulub, o həmin tarixlərdə. Allah saxlasın. Uşağım doğulduğu gündən, o vaxtı qayda qanun var idi, uşaqların soğutalanması. Mən də uşağımın doğulduğu gündən 10 il müddətindən 1000 manat məbləğinə soğutalanmışam. Qayda qanun deyir ki, 18 uşağı 10 il müddətində fazlət hər ay, 120 ay hər birinə mən dövlətə pul ödəməliydim, 4000 manat. Ondan sonra uşaq 18 yaşına çatanda hərəsi gedib 10000 manatı almalıydı. Mən ödədim, qutardım, axırıncı ödənişim 92-ci ilin iyun ayında olub. Uşaq 18 yaşına çatanda həmin pulu almadı, dedilər ki, sovet hökuməti dağıldı. Aydındır. Sual. Sualınız ümumi şəkildə nə ilə bağlıdır? Ümumiləşdirib sual nədən ibarətdir, dayı? Ümumi şəkildə budur ki, mən dövlətdə 4000 manat pul vermişəm, həmin İndi məbləği necə ala bilərik? Aydındır. Sualınız aydındır. Məbləği necə şəkildə ala bilərik? Minnətdarıq. Ümumiyyətcə, bu yaranmış məsələ hər birimizin, düşünürəm ki, uşaqlıq dövründə o Sber Kassa deyirlər o vaxt üçün, ödənilmiş pul müavinətləri var. Yəni, mənim şəxsən öz adımda da elə bir pul müavinətin ödənişi var. Yəni, valideynlərimiz tərəfindən ama... Mənim yadımdadır ki, valideynlərimin bəlkə orada yüz minlərdən pulları... Təbii ki. Neçə öncə nə qədər imiş o? Valla, onu dəqiq olaraq bilmirəm. Səhv etmirəm ki, 88-90-cı illərə qədər idi. Səhv etmirəm ki, 90-cı illərə qədər idi. Və sən uşaqsan. O illərə qədər idi. Ona görə də həmin pul vəsaitlərin alınmasına bağlı bilirsiniz ki, bir mənalı dövlətin mövqeyi olmalıdır. Bugün o mövqe olmadığına görə biz bu məsələni müzakirə eləyə bilmirik. Həqiqətən, koordinatorumuz qəşədir. 30 ildən sonra bu məsələ niyə gündəmə çıxıb? Yəni, artıq o məbləqlər gedib də belə başa düşürəm. Aydın məsələdir. Yəni, o məsələ üzərindən dövlətin konkret bir mövqeyi olmalıdır. Yoxdursa, biz onu müzakirə elə bilmirik. Bu qədər. Aydındır. Söhbətimiz davam edirik. Koronavirus pandemiyası dövründə yəqin ki, yadında şübhə arxivdə nə pullarımız var idi bizim. Bu da normal bir şeydir də. Çünki dəyərli izləyicilərimiz, sualınız qaldısa, eynən, suallarımız qaldısa, hər hansı bir bayaqki ilə izləyicilərimiz də suallarınız tamamilə cavablandırılır, düşünürəm. Əgər hər hansı bir sualınız qaldısa ağılınızda, 050-282-84-89 əlaqə nömrəsini əlaqə saxlaya bilərsiniz və eyni zamanda vəkilə ehtiyacınız varsa, birbaşa olaraq elə bizim etimad göstərdiyimiz, güvəndiyimiz vəkilimizə siz də müraciət edə bilərsiniz. 050-282-84-89 və canlı yaymada qoşula bilərsiniz. 012-513-806 bizim dəyişilməz qaynar xəttimizdir. Və mən nəyə qeyd edeyim? Sən qeyd edəməmişsən, o sualı ünvanlamışsın. Nəyi də azər sualını? O sualı cavablayaq, ilk olaraq sənədləri, torpaq sənədi və s. baxır. Ümumiyyətcə, vətəndaşlar bilməlidir ki, bələdiyyə sənədinin qanunu və yaxud qanunsuz olmasını necə müəyyən etmək olur? İlkin olaraq bunu izah edin, bu bir qızıl qaydadır, belə desək. Bələdiyyələr bilirsiniz ki, 2007-ci ilin noyabr ayından artıq torpaq üzərindən hüquq icra etmək hüququnu itirmişdir. Yəni, hər hansı bir alqı-satqı edə bilmirlər. Lakin bəzi bələdiyyələr, belə desək ki, səlahiyyətindən sui-istifadə edən bələdiyyə səlahiyyətliləri
deyək ki, 2007-ci ildən sonra belə qanunsuz şəkildə hər hansı bir torpaq üzərindən qərar verir. Vətəndaş da düşünür ki, həmin bələdiyyə tərəfindən verilmiş sənəd qanuni hesab olunmalıdır və o sənəd mülkiyyətdən çıxarış almağa əsas verir. Xeyr. Mülkiyyətdən hər hansı bir bələdiyyə torpağı, bələdiyyənin mülkiyyətində olmuş və alqı-satqısını etmiş və sənədi sizin əlinizdə olan o halda ona siz mülkiyyətdən çıxarış əldə edə bilirsiniz ki, həmin bələdiyyə tərəfindən alqı-satqı edilmiş sənəd həqiqətən də 2007-ci ilin noyabr ayına qədər icra olunmuş olsun. Yəni köhnə tarixdən verilmiş sənəd olması. 2007-ci ildən sonra o qədər torpaq. Aydın məsələ, 2007-ci il noyabr ayına qədər olsun və o həmin alqı-satqı aktında 2007-ci ildə ləğv edilmiş torpaq komitəsinin möhür və imzası olmalıdır. Əgər o yoxdursa, həmin sənəd təbii ki, qanunsuz sənəddir. Hər hansı bir hüquq müəyyən etmir və siz həmin sənəd üzərində mülkiyyətdən çıxarış almağınız mümkün deyildir. Çıxarışı almaq üçün ilk olaraq vətəndaşın götürəyə evi var, artıq üstü bağlanıb, içərisində yaşayış var. Evin heç bir sənədi yoxdur. Vətəndaş o evə nə şəkildə çıxarış ala bilir? Ümumiyyətcə bilirsiniz ki, bu sənədsiz evlərin rəsmiləşdirilməsi məsələsi dövlətimizin mövqeyindədir və buna bağlı cənab prezident birbaşa göstəriş vermişdir. Bilirsiniz ki, çox qlobal bir problemdir. O qısa bir müddət həlli də mümkün deyil onun. Bəli. Lakin qanunun imkan verdiyi belə bir nüans var ki, deyək ki, hüquq müəyyənəçi sənədlər yoxdur və vətəndaş sənəd ala bilmir və fərdi yaşayış evi kimi yaşayır həmin evdə. Sözsüz ki, vətəndaşı həmin evdən bilirsiniz ki, vətəndaşın belə də qanun analogiyası var. Qanunda nəzərdə tutmuş digər hüquqlar vətəndaşa kömək edir ki, deyək ki, vəsait qoyduğu, artıq tikintisini həyata keçirə və uzun müddət yaşadığı evdən kimsə onu kənarlaşdıra, kimsə tikintisini sökmür. Lakin ona mülkiyyətdən çıxarış alma bilirsiniz ki, 30 il müddətində mülki məcəllənin qanunun mülki məcəllənin tələbidir ki, 30 il müddətində əmlak üzərində sahibliyi 70 şəxs məhkəmə qaydasında mülkiyyət hüququ əldə edə bilər. Və mülkiyyət hüququnu əldə etmək üçün hansı sənədlər tələb olunur? Onlar deyəsə. Yəni həqiqətən də məhkəmə qaydasına müraciət edirsə 30 il müddətində orada yaşamanı sübut edən bütün hüquq müəyyənəçi sənədlər. Yəni onu qeyd edirəm. Yox, elə demirəm. Məsəl üçün insan torpaq alıb ev tikdirib 1 ildir yaşayır orada, 2 ildir yaşayır. Onun bilirsiniz ki, o dövrdə artıq məhkəmə qaydasına mülkiyyət hüququnun alınması mümkün deyil. Qanun 30 il müəyyən etmişdir. Yox, katastr və sair ilaxır bunlardan keçməklə və ya da ki bilirsiniz ki, o baxın, o torpağı birinci bilmək lazımdır ki, həmin o ev tikilmiş torpağın kökün haranın balans saxlayıcısı var. Yəni hansı mülkiyyət növündədir? Bələdiyyə torpağıdırmı yoxsa dövlət mülkiyyətidirmi? Bunu ayırd etmək lazımdır. Bilirsiniz ki, bələdiyyə torpağıdırsa bir mənalı bir bələdiyyənin mülkiyyətində olmasına bağlı mülkiyyətdən çıxarış olmalıdır. Həmin vətəndaş onu bələdiyyə əgər onu belə desək də hərracda satışa çıxarırsa vətəndaş onu alqı-satqısını edib öz mülkiyyətinə keçirə bilər. Aydındır. Reklamlardan sonra yenidən studiyadayıq. Hörmətli izləyicilərimiz, səhərin lideri davam edir. Xüsusi sponsor, ortoped virtibroloq Dr. Yusif Zeynalov. Hörmətli izləyicilərimiz, proqramımız öz axarı ilə davam edir. Səhərin lideri tezdən oyanı istəyirsiniz. Proqramımızın xüsusi sponsoru var. Bu isə ortoped virtibroloq Dr. Yusif Zeynalov. Hörmətli izləyicilərimiz, skalyoz cərrahiyyəsində peşəkar bir mütəxəssisdir. Biz mütəmadi şəkildə təbii ki, bu haqda hər zaman qeyd edirik, izləyiciləri nəzərinə çatdırırıq. Zəngimizi qəbul eləməmişdən qabaq videomuzu izləyək. Təbii ki, dəyərli doktorumuz, ortoped virtibroloq doktor Yusif Zeynalovla bağlı olaraq skalyoz cərrahiyyəsində təbii ki, peşəkar mütəxəssis Azərbaycanda qeyd elədim və Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidmətinin hərbi tibb idarəsində çalışır. Skalyoz nədir? Onurğanın lateral, yəni sağa-sola doğru əlilliyi olub, öz ətrafında rotasiyası hərlənməsidir və skalyozların 100-ə qədər növü var. Bunların içərisində isə idiopatik skalyozlar, yəni səbəb bəlli olmayan skalyozlar üstünlüyü təşkil edir. Hal-hazırda doktorumuz qeyd eləmək istəyirəm ki, Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin hərbi tibb idarəsində fəaliyyətini davam etdirir və hal-hazırda klinikamızda müasir implantlar və naviqasiya sistemlər tətbiqi ilə ən ağır onurğa sütunu aparılması mümkündür ki, müasir implantlar əvvəllər müalicəsi imkansız hesab olunan bu deformasiyaların həlli ilə yanaşı bir çox üstünlükləri də sahibdir ki, bunlar da cərrahi əməliyyatlardan sonra onurğanın yalnız kosmetik görünüşü deyil, eyni zamanda funksional bərpasının mümkünlüyü. Bu əməliyyatlar çox ağır əməliyyatlar kimi bilinsə də əməliyyatların hər birinə 100% zəmanətin verilməsi və bu əməliyyatlardan sonra idmanla məşğul ola bilinməsi, fiziki aktivliyin bərpa olunması həmən ardınca, həmən gündən dərhal sonra və uşaqlarda bu problem daha çox yayğın olduğuna görə qeyd eləmək istəyirəm ki, uşaqlarda, yəni kiçik yaşlı uşaqlarda onurğanın inkişafı davam edən uşaqlarda bu əməliyyatın aparılmasının mümkünlüyü və qızlarımızda bu əməliyyatlardan sonra hamiləlik və yaxud doğuşla bağlı heç bir məhdudiyyətin, problemin olmaması. Əgər sizə də çiyinlərinizdə və yaxud da balalarınızda çiyinlərində bir asimetriya varsa, eyni zamanda skalyoz problemi varsa, heç düşünmədən 050-230-0760 nömrəsindən əlaqə saxlaya bilərsiniz, dəyərli izləyicilərimiz. Video çarxımızı izləyək, daha sonra qaldığımız yerdən zənglərimizi qəbul edəcəyik.
hal-hazırda Dövlət Təhlükəsizlik Xidmətinin Hərbi Tibbi Baş İdarəsində. Skalyoz əməliyyatları zamanı istifadə etdiyimiz implantlar ABŞ və Avropanın aparıcı implant istehsalçıları tərəfindən hazırlanmışdır. Bu implantlar ən ağır deformasiyaların düzəldilməsinə imkan verməsi ilə yanaşı, icra edilən cərrahi əməliyyatlar sonrası yalnız onurğanın kosmetik görünüşü deyil, eyni zamanda funksional bərpasını da mümkün edir. İnsanlarda əməliyyat sonrası hərəkət məhdudiyyəti olmur və əməliyyat sonrası istənilən idman növü ilə məşğul ola bilirlər. Bu implantların tətbiqi ilə kiçik uşaqlarda, yəni onurğanın böyüməsi davam edən uşaqlarda əməliyyatın aparılması mümkün olmuşdur. Bu, böyüməyə imkan verən sistemlərlə icra edilir. Sementli implantların tətbiqi yaşlı və osteoporotik insanlarda onurğa əməliyyatlarının aparılmasına imkan verir. Davam edirik, hörmətli izləyicilərimiz. Proqramımızın qonağı, proqramımızın o cümlədən tezindən oyan ailəsinin üzvü, Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü, vəkil Nurlana xanım Quliyevadır. Hüquqla bağlı bütün suallarınızı bizə ünvanlaya bilərsiniz. Hər vaxtınız xeyirli olsun, xanlar. Sabahınız xeyir. Xanlar bəy, sabahınız xeyir. Əlaqə kəsildi, bir daha mümkünsə əlaqə saxlayaq. Digər izləyicilərimiz də var, onların da zənglərini qəbul edəcəyik. Zənglərimiz çoxdur, Azər. Bütün zəngləri biz çox təəssüf ki, vaxt məhdudiyyəti olduğuna görə qoşa bilmirik canlı yayıma. Qeyd eləmək istəyirəm dəyərli izləyicilərimiz ki, Nurlana xanım Quliyeva ilə birbaşa olaraq əlaqə saxlamağınız üçün 050-282-84-89 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Biz bu əxnədən danışırıq, Azər. Qadından çox ələn danışırdıq. Təbii ki, sənədlər məsələsi, bələdiyyə sənədləri, ümumiyyətlə, bəzən icra hakimiyyətləri hətta, də sərən. Biz keçən dəfə buna toxunduq. Keçən dəfə buna toxunduq, Nurlana xanım. Yeni tikili binalardır. Hansı ki, ümumiyyətlə, nə deyirlər, ümumiyyətlə, heç binanın təməli qoyulmamışdan. Bəli. Necə evlər sayılır olar? Yəni yeni tikili binalarda bilirsiniz ki, binalarda mənzillərin satışı öncədən də həyata keçirilir. Hələ bir təməli qoyulmadan belə layihə hazırdırsa, artıq tikinti həyata keçiriləcək, müvafiq icra hakimiyyəti sərəncamı əsasında həyata keçirilir. Daha çox pilot layihələrdə bu həyata keçir. Və vətəndaşlar tərəfindən deyək ki, hələ ki mövcud olmayan mənzillərin alqı satqısı müəyyən edilir. Bilirsiniz ki, qanun bunu nə şəkildə tənzim edir? Məncə qanun ona bir məhdudiyyət qoymur. Vətəndaş azaddır və hər hansı bir şəraitdə mövcud olacaq yerdən mənzil alma hüququna malikdir. Yəni ona qadağa yoxdur və onun alqı satqı edilməsi bilirsiniz ki, bu MTK tərəfindən, tikinti şirkəti tərəfindən həyata keçirilən tikilidə MTK öz payını vətəndaşa satır. Bəli. Vətəndaşla MTK arasında artıq bir hüquq müəyyən olunur, öhdəlik yaranır. MTK-lardan bağlı nə kimi problemlər var, bəzən nə kimi problemlər yaranır. Bunlara toxunarıq, amma zəngimiz var. Nəymət, hər vaxtınız xeyir. Salam, Hüseyin. Buyurun, sualınızı eşidək. Hüseyin, hafıza bir sualım var. Belə bir şey düşünmüşəm ki, mənim uşaq dəstək ediblər, heç mən o insanı tanımıram kimdir. İndi mən o tələb edirəm, mən insanı görməmişəm. Məhkəmələrdə hansısa bir 9 ayda, 10 ayda mən müzakirə aparıram bu işlə bağlı. İndi bu, həmin Alavzədə, bu DNK-da söhbətində getdi də, bir də bioloji ekspert idi. Bu qız işçilərində boyun qaçırtdı. Bu nədir də düzgündür ki, bu, mən onu sübuta yetirmiş olam, yoxsa... Bir dənə mən sizə sual verəm. Bağlı mən müradət edəmişdim. Sizə bir sual verəcəm, Nəymət. Yəni, həmin xanımı tanıyırdınız da, siz yoxsa yox? Yox, xeyr. Heç məhkəməyə də gətirmirlər, qardaş. Heç məhkəməyə yox, başa düşdüm. Həmin xanımı tanıyırsınız siz ümumiyyətlə. Kimi deyirlər, sizin övladınız var. Həmin xanımı tanımamısınız siz ümumiyyətlə? Xeyr, tanımıram. Sadəcə günün birində qapını döyüblər ki, sizin övladınız var. Bəli, yox, bir tənə də. Mən elə bir ayını gördüm ki, məni məhkəmə çağırışı olmadan, verirlər axtarışı, öz kabinetlərində də poçtdan çağırış gəlmədən. Doğrudan çağırış gəlmədən, verirlər icra şöbəsinə, mən verirlər axtarışı alın. Aha. Bir də gördüm ki, gəldi ki, sən filan adama aliment ödəməsi. Deyim, ay, bəsə, deyim, bu kimdir, nəsidir, bu adam görməmiş, eləməmiş, belə qanunsuz eləsə aliment kəsilir. Ondan sonra icra şöbəsi apardı, mənə verdi ki, məhkəməyə, məhkəmə onsuz qəhbs elədilər. Nəymət, bir sual. Nəymət gəlmədilər, niyə Azərə gəlmədilər, qardaş, niyə sizə getdilər? Nəymət. Demək ki, nəsə var da, niyə Azərin qapısını kimsə döymür ki, gəl uşağıva sahibsin? O da var da. Bilməyəmaz, biraz da belə gəldilər, onu da deyə bilməliyik də. Buyurun. Məncə, sual vermək istəyirəm. Siz atalım... Burada ekspert edəcək göndərdilər, mən verdim şişirvan apeliyyatı məhkəməsinə.
Siz verdim mi? Ora, orada da dikkat edelim. Orada onda baktığına çeşit cevap verdim. Sual konkret nedir? Aydındır. Səbir, səbir, Nurlan Hanım. Buyurun, sualınızı eşidək. Siz xayiş edirəm. Sual ünvanlayanda mən bütün vətəndaşlardan xayiş edirəm və dəfələrlə dediyim bir fikir. Nəzərə alın ki, bu canlı efirdir və burada oturanlar canlı insanlardır və nəzərə alın ki, sual verdikdə cavabını dinləmək lazımdır. Xayiş edirəm, dinleyin cavabınızı. Bir sual verəcəm, onu cavablandırın, daha sonra ətraflı izah verəcəm. Sual verirəm, siz atalıq faktorunun ləğv edilməsi ilə bağlı məhkəməyə müraciət etmişsinizmi? Yo, mən heç sual verməmişim, atalıq heç verməmişim ona. Qardaş, məhkəməyə müraciət edəyib. Mən o sualı istəyirəm ki, xanım. Aydın. Buyurun, buyurun. Aydındır. Yəni siz atalıq haqqının imtina eləmək üçün ümumiyyətlə məhkəməyə müraciət eləməmişsiniz, düzdürmü? Heç eləməyib. Heç nə. Yo. Aydın. Müraciət eləsin də o zaman. Aydın. İndi mən izah verəcəm. Təşəkkürlər. Yığaq. Bilirsiniz, təəssüf ki, belə bir məsələlər var ki, vətəndaşlar daim bizə nəsə izah edəndə, sözsüz ki, bir mənalı mən o məsələləri kökündən araşdırıram, daha sonra vətəndaşın sözü mənim üçün inandırıcı və qəbul edici olur. Ola bilər, istisna hallar hər zaman mümkündür. Deyək ki, bu vətəndaşa inansaq ki, o heç vaxt görmədiyi, tanımadığı bir xanım tərəfindən məhkəmə qərarı əsasında övladı müəyyən edilmişdir, atalıq faktoru və aliment borcu müəyyən edilmişdir, aliment daha doğrusu ödəniş öhdəliyi müəyyən edilmişdir. Əgər siz həqiqətən də əminsiniz ki, o övlad sizin övladınız deyil, biz öncə də o məsələyə dair bir izah verdim mən, sizin övladınız deyil və nəzərdə tutulmuş məsələlər qanunsuz olaraq müəyyən edilmişdir, o zaman məhkəməyə müraciət edirsiniz, həmin övlad üzərində müəyyən edilmiş atalıq faktorunun ləğv edilməsi və aliment borclarının silinməsi ilə bağlı. Məhkəmədə sübut etsəniz ki, həqiqətən bu bir tibbi ekspertiza nəticəsində, yəni bir tibbi müayinə və analiz nəticəsində müəyyən ediləcək həqiqətən övlad sizin övladınız deyil, təbii ki, məhkəmə o təqdirdə sizin atalıq faktorunuzu ləğv etdir və atalıq üzərinə bütün öhdəliklərinizdə xitam veriləcək. Nurlan xanım, gəlin səmimi söhbət edək. Belə hallar ümumiyyətlə çox rastlaşırsınız, belə hallarla. Ümumiyyətlə, atalıq faktorundan bağlı problemlər bugün cəmiyyətimizdə çoxdur. Nədən? Çünki vətəndaş nigahında yaşayan insanlar çoxdur. Yaxşı, başa düşün. Bu adam deyir ki, mən ümumiyyətlə həmin adamı tanımıram. Üç yüzünü görməmişəm. Bu, bilirsiniz, bu necə ola bilər, bir balaca inandırıcı gəlmir. Çox belə, bilmirəm, yəni çox istisna bir haldır. Amma həyatda da hər şey ola bilər. Düzü mən müəllimin səmimiyyətinə inanmasam da, amma ola bilər, hər şeyin olması mümkündür. Amma istənilən halda qanun sizə pozulmuş hüquqlarınızı bərpa etmə imkanı verib. Buyurun, istifadə edin. Növbəti zəngimiz var. Dəyərli izləyicimiz Aysel xanım, sabahınız xeyir olsun. Aysel xanım. Aysel xanım, sabahınız xeyir. Sabahınız xeyir. Sabahınız xeyir, buyurun. Bağışlayın, belə təyirdanlayam, birinci dəfədir. Narahat olun, sualınızı verin. 2009'da nikahım oldu, 2009'da toy oldu, 2010'da nikahım oldu, hem de oğlum oldu. Aha. Aha, o oğlum oldu, 2014'de elə bil boşandı. Aha. Həmin müddətdə də orada bəzi remont işlər də oldu, onlar da mənim köməyim oldu, çünki bankda işləyirdim, şəraitsiz bir yerə getmişdim, əmək haqqım hamısı evə gedirdi. Hı-hı. Sonra? 2014'də elə bir boşandı, sonra mən ondan ev üçün otaq, 5 otaqlı, kürsülü ev idi. Təzdən təkrarlayın cümlənizi. Getdiyim ev, yəni yoldaşımın evi, 5 otaqlı, kürsülü, məhləli ev idi. Hə, bu evi satıb deməli bunlar bəy tərəf? Ev satılmayıbdır. Satılmayıbdır. Mən boşanandan sonra ondan uşaq üçün ev tələb eləyəndə, ev də yoldaşımın adına idi, reyestrlə, dövlət qeydiyyatı ilə. Mən ev tələb elədikdə ya otaq istədikdə, onlar vərəsəni nə tərzə sənədləşdirdilər ki, sənə düşmür. Nikahın da olsa, oğlun da olsa sənə düşmür. Çünki onun atasından oğluna keçibdi, oğlundan da bunun oğluna keçəcək, o da başına bir iş gəlsə, yəni öz beləsə. O zaman sizə keçə bilər. Aysel xanım, bir zəhmət olmasa dinləyin sualı, buyurun. Siz xanım, bir dəqiqə dinləyin zəhmət olmasa. Ümumiyyətcə, həmin ev sizin yoldaşınıza nikahdan sonra mı mülkiyyətdən çıxarış əldə edib, yoxsa necə? Mənim mülkiyyət olduğum müddətdə, evli olduğum müddətdə onun adına yaşıl rəng sənəddən, reyestrlə, dövlət qeydiyyatından onun adına yüce keçmişdir. Aydın Daysel xanım, diqqətlə dinləyin, sualınız cavablandırılacaq. Amma hər ehtimalın Nurlan xanımın nömrəsini götürən efirdən sonra yığarsınız. Əvvəlki qeydiyyat vəsiqələri. 0-52-82-84-89. Əvvəlki qeydiyyat vəsiqələri həmin o rəngdə idi, amma hal-hazırda artıq 2007-ci ildən biz ki, mülkiyyətdən çıxarış verilir. Mülkiyyətdən çıxarış biraz fərqlidir.
Neyse, suala cevap olarak bildirmek istiyorum ki, biz önceki verilişlerimizde de birgə nigahda önündə əldə edilmiş əmlak statusu və hansı əmlaklar birgə nigahda önündə əldə edilmiş əmlak sayılır. Bununla bağlı ətraflı bir müzakirə aparmışıq. Xanıma sualına cevap vermək istəyirəm ki, belə anladım ki, yəni onun həyat yoldaşından rəsmiləşdirilmiş mülkiyyətdən çıxarış əsasında verilmiş 5 otaqlı ev, əslində atasından ona miras yolu ilə gəlmiş əmlakdır. Aha. Təbii ki, məhkəmə qanunu şəkildə xanım birgə nigahda önündə əldə edilmiş əmlak odur ki, həmin əmlak bağışlama və vərəsəlik yolundan əldə edilməsin. Həmin əmlak vərəsəlik yolundan əldə edildiyi üçün təbii ki, siz oradan birgə nigahda önündə əldə edilmiş əmlak statusu verib pay götürə bilmərsiniz. Lakin siz həmin əmlak üzərində, əgər həqiqətən də təmir işlərini sizin xərc çəkmisinizsə, qoyulmuş xərclərin yarı hissəsini tələb edə bilərdiniz. Xano məbləğ, xano qəbzlər. Bəli, qəbz olmasa belə, yəni tərəf bəzən məhkəmə müstəmsində mübahisələnərkən tərəf etiraf edir ki, bəli, biz bu təmiri deyək ki, nigah dövründə etmişik. Başa düşdüm, amma tərəf sərsini deyə bilər ki, yox, mən eləməmişim. Belə olmayıb, belə olur. Bir də bir məsələlər də var. Tikinti texniki ekspertizə təyin ediləndə artıq o edilmiş təmirin hansı müddətdə olunması, hansı illərə əhatə etməsi. Çünki xanım əgər 2009-cu ildə o evə gəlin köçübsə, bir mənalı 2009-dan öncəki təmirlə 2015-də edilmiş təmir arasında fərq olur və onu ekspert tərəfindən müəyyən edilməsi çətin bir məsələ deyil. Yenə deyirəm, vətəndaş özü deyil, yəni bunu bilən mütəxəssis vasitəsində etdikdə hər şeyi sübut etməyin bir yolu var. Təbii ki, rahat təbii ki. Amma nəticə etibarilə belə başa düşürəm ki, bunu sübut eləmək olar, amma müddət çətin məsələdir. Xanım, çətin, təbii ki, sübut etməsi çətin olan məsələlərdəndir və xanımın iddia qaldırarkən düzgün iddia qaldırmayıb, o araşdırmalı idi ki, həmin əmlak şəxsi hansı yolla gəlib. Vərəsəlik nəsə o evi deyil, qoyulmuş xərci tələb etməli idi əslində. Aydındır. Aydındır. 050-282-84-89. Nömrəsini əlaqə saxlayıb müraciətinizi eləyə bilərsiniz. Çünki həqiqətən də çox çətin məsələlərdir. Mən sizə həqiqətən səbir diləyirəm. Çünki hər cür gün ərzində nə qədər müraciətlər var. Növbəti zəngimiz var. Zənglərin ardı arası kəsilmir həqiqətən. Belə də olacağını təxmin eləmişdim. Növbəti zəngimizdəki kimdir? Əliyarımız Əliyar bəy. Əliyar bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, xanım. Hər birinizi salamlayıram. Bir də sizə xahiş edirəm. Mən ikinci qrup Çernobil 50-yəm. 30 kilometrlik zonada da işləmişəm. Ancaq bizə prezident təqaüdü verilmir. Bunun bütün sənədlərim də var, hər bir şeydə. Müraciət elədiyim təşkilatlar da qalmayıb ki, bunun hansı hüquqi yolu varsa, bunu mən onu bilmək lazım. Qısa və konkret. Təşəkkürlər. Siz telefonda da mı? Bəli, bəli. Telefonda da, bəli. Bir sual ünvanlayacağım. Məncə, aidiyyatı üzrə orqana müraciət etmişsinizmi bununla bağlı? Birbaşa blokda. Yox, hara müraciət edirəm siz? Biz Çernobil İtfaqı Cəmiyyəti var bizim, ona müraciət edirəmişəm, ona deyil biz Milli Məclisə göndərmişik. Milli Məclisə dəfələrlə bizim aidiyyatı deputatlarınıza da üzr istəyirəm, bağışlayın, yəni bunu müraciət edirəmişəm. Cənab Prezidentə rəsmi olaraq, ancaq heç birindən mənə bir qanuni cavab gəlməyib. Amma birbaşa blokda işləmişik. Sizə rəsmi qaydada cavab gəlməlidir o məsələ ilə bağlı. İstənilən vətəndaş müraciətinin bir cavabı olmalıdır, rəsmi müraciət. Yenə deyirəm, rəsmi müraciət etməsi, yəni hər hansı bir cəmiyyətə şifa etdiyiniz müraciətin hər hansı bir əsası olmur. Ən axırıncı dəfə nə vaxt müraciət eləmişsiniz rəsmi şəkildə? Əlavə kəsildi, aydındır. Bu şəkildə nə edəsin? Bu, prezident təqaüdü deyilən müavinət, bilirsiniz ki, ölkə başçı tərəfindən müəyyən edilmiş bir təqaüddür. Yəni, onun müstəsna hüququdur, cənab prezidentin. Ona görə də buna digər orqanların qarışmaq ixtiyarı yoxdur. Lakin onun bir prosedürü var, prosesi var, getmə prosesi. Aidiyyatı üzrə cəmiyyətə müraciət etmişdir. Təbii ki, o cəmiyyət tərəfindən hüququ çatan və o imtiyazlardan istifadə etmək olan insanların aidiyyatı siyahısı göndərilir aidiyyatı üzrə Milli Məclisə və o təqdim edilir. Bilirsiniz ki, bu biraz başqa bir mövzudur. Aydındır. Lakin hal-hazırda o mövzu ilə bağlı, yəni biz ətraflı bir cavab verə bilmirik. Çünki o müstəsna bir hüquqdur, ölkə başçısının bir müstəsna səlahiyyətidir, üzr istəyirəm. Səlahiyyətidir və bununla bağlı, yəni hansısa orqanın göstəriş vermək ixtiyarında deyil. Bu məsələlərlə bağlı aidiyyatı orqana sadəcə səlahiyyət icra edib, aidiyyatı siyahları təqdim edə bilərlər. Ancaq siz bir mənalı rəsmi müraciət edin ki, onunla bağlı da nəticəsi sizə rəsmi hara müraciət edəsiniz. Aidiyyatı icra olan cəmiyyəti var ora. Aydındır. Əgər sualınız qalıbsa, dəyərli izləyicimiz Əliyar bəy, birbaşa olaraq elə Nurlan xanıma müraciət edə bilərsiniz. Nurlan xanım sizi doğru istiqamətləndirsin. Əgər istiqamətiniz hara olduğunu bilmirsinizsə, 050-282-84-89 Nurlan xanım Quliyevanın əlaqə nömrəsidir və bizim qaynar xəttimizə, yəni 5138-06-ya növbəti zəngimiz var. Qoşaq. Sabahınız xeyir olsun. Aha, bir neçə saniyədən sonra qoşacaq. Az əvvəl mən bir sual vermişdim, ümumiyyətlə, MTK-larla bağlı
Ya hansısa bir problemlerden karşılaşırsınız mı vətəndaşlarla MTK'lar arasında? Son bir neçə ilə qədər bilirsiniz ki, vətəndaşlarla MTK'lar arasında büyük bir qlobal problemler var idi. Ki, hansı ki bir mənzil MTK'lar tərəfindən bir neçə vətəndaşı satılır. En azı 5 nəfərə satılır. Hətta mən bir mənzilin 11 nəfərə satılmasının şahidi olmuşam. Yəni biz bununla üzə gəlmişik. Bilsəydin vaxtında ev tikərdin, bina tikərdin. Sən də o şey yoxsa sən ürəyin dözməz o 11 nəfərə. Yəni vətəndaşlarla MTK'lar arasında bununla bağlı bir sürü aidiyyatı hüquq mühafizə orqanlarında aşırı dərəcədə çox problemlər oldu. Məhkəmələrdə bundan bağlı nə qədər hüquq mühafizə orqanları tərəfindən aparmış cinayət işlərinə bağlı məhkəmələr hökm elan edildi və sərə və ilaxır. Artıq son illərdə vətəndaşlar bilirsiniz də problemlər vətəndaş məlumatsız olur. Silsilə şəklində problemlər ortaya çıxanda artıq vətəndaşlar bir növ ayılmış olur. Yəni MTK-larda mənzil alarkən müəyyən məsələlərə diqqət etmək lazımdır. Ancaq hal-hazırda bir mənzilin bir neçə şəxsə satılma məsələlərə bir mənalı qarşı salınmışdı və dövlətimiz tərəfindən bu məsələlərin hal-hazırda tam şəkildə kökündən həll edilməsə də ancaq böyük əksəriyyət hissəsi həll edilməkdədir. Və bununla bağlı müvafiq bir sistem, yəni müəyyən bir qaydalar tətbiq ediləcək ki, ümumiyyətlə MTK-larda payın alqı-satqısı müəyyən bir qanun əsaslarla həyata keçirilsin. Bilirsiniz ki, MTK-lar öz payını azad şəkildə alqı-satqı edə bilər, qanuna müdaxilə edə bilmir və məhdudiyyət də qoya bilmir. Lakin MTK-ların səlahiyyətli şəxsləri qanunların onlara verdiyi imkanları sui-istifadə etməməlidir təbii ki. Qanun ona imkan veribsə, onu qanunsuz şəkildə istifadə etməməlidir və vətəndaşlar tərəfindən bir payın bir neçə şəxsə alqı-satqı olmasının qarşısı alınmalıdır. Buna bağlı ümumiyyətlə vətəndaşlara daim biz bunu maarifləndiririk. İstənilən bir sənədləşmə işində. Hələ də bu evdir. Bilirsiniz, ev mülkiyyət belə bir şeydir ki, insan elə insan var, illərlə işdir, yalnız bir dənə ev almaq imkanlarında olur. Və gəlir belə bir işbazlarla üz-üzə gəldikdə, artıq vətəndaşın həm maliyyəsi gedir, həm mənzili olur və vətəndaş hər mövzuda artıq bir zərər altında olur. Sabah həmin şəxsin hətta həbs edilməsi belə vətəndaşa xeyir verən bir məsələ olmur. İllərlə hətta həmin şəxsin adında əmlaklar olmur ki, deyək ki, məhkəmə tərəfindən müsadirə edilsin, açıq ərazidə satılsın və vətəndaşın zərəri ödənsin. Yəni illərlə vətəndaş oturub həmin itirildiyi zərəri, daha doğrusu qarşılaşdığı zərərin ödənilməsini gözləyir. Buna görə biraz daha ehtiyatlı olmalı. Əli Baba bəy, sabahınız xeyir olsun. Xeyir. Sabahınız xeyir, buyurun. Mən Aksaray rayonundan şikayət edirəm sizə bilən, Nurlan xanımla danışmaq istəyirəm. Buyurun, sualınızı eşidirik. Mən 6 uşaq atasıyam. Allah saxlasın. 64 yaşım var. Allah ömür versin. Sağırlar dövründə bana qırk tutum turpaq veririm. Nə olub? İndiyəcən o turpağın yolu da var, sağırlar dövründə, ortadan yolu var. Ən axırıncı turpaq mənim turpağımdır. Torpaq sağır sağırdadır. Əli Baba müəllim, torpaq sağır sağırdadır. Maşın yolu var. Əli Baba müəllim, bir dənə zəhmət olmasa dinləyin məni. Mən deməli, heç cür bu yoldan gedə bilmirəm bu torpağa. Bir dənə zəhmət olmasa dinləyin məni. Torpaq sağır. Şikayət elədim. Telefon doğru düzgün mənə cavab vermirlər. Əli Baba müəllim. Bəli, bəli. Bəli, şirin. Torpaq sahəsi hardadır? Qışqırır. Elə o müstəddidir. Hamısının torpağı var. Feko sahəsidir. Tualetlər dövründə qalmış torpaqdır. Torpaq sahəsi harda yerləşir? Hansı rayondadır? Hansı kənddədir? Aksaray rayonunda. Aksaray rayonunun Kizaba qəsəbəsində. Nə kimi sənədləri var? Hansı sənədi var torpaq sahəsinin? Mənim hər bir sənədim var. Torpağın çıxarışı var? Kupça var. Bəli, bəli, hər bir sənəd var. Ortadan yoldur mənim torpağıma, maşın yoldur. Nədir maniyyə sizin torpaqdan istifadənizə zaten? Torpaqdan nəyə görə istifadə edirsiniz? Başqa-başqa şəxslər tutublar bu yol. Yox. Mən gedim bu sahəyə. Nə olur? Yol yoxdur ki, mən gedim o sahaya. Qollarla deməli 3 gün fəxu orada kürür qalır. Neçə illərdir kürür qalır. İcraya müraciət edin, icraya. Əlavə kəsildi. İcraya müraciət eləməlidir. Mən tam olaraq anlamadım ki, torpaqdan istifadəsində maniyyə nədir orada? Yol yoxdur, yol yoxdur. Yolun olmaması artıq bilirsiniz, aidiyyəti üzrə icra hakimiyyəti orqanına müraciət eləyib. Bu, biraz dövlət əhəmiyyətli məsələdir. O mənada ki, icra hakimiyyəti orqanları tərəfindən və yaxud da yol infrastrukturunu nəzarət edən Azəryol deməli, Azəryola müraciət edərək siz nəzərdə tutulan məsələlərlə bağlı hüquqlarınızı tələb edə bilərsiniz. Bilirsiniz ki, bu yol infrastrukturu vətəndaşın vətəndaşa verə biləcəyi bir göstəriş deyil. Təbii bir mənə olaraq, aidiyyət üzrə dövlət strukturları tərəfindən bu məsələlərə nəzarət edilməlidir. Bizim təxminən proqramımızın sonuna 5 dəqiqə qalıb. Nurlan xanım, MTK-larla bağlı danışdı, ümumiyyətlə bir çox məsələləri danışdı. Mən istəyərdim ki, son zəngimizi qəbul edənə qədər istehlakçı hüquqlarının qorunması ilə bağlı bir çox nüansları izləyicilərin diqqətinə çatdırasınız. İstehlakçı hüquqları hansı hallarda pozulur və bu zaman istehlakçılara nə kimi hüquqlar var?
Ümumiyyətcə, vətəndaşlara bildirmək istəyirəm ki, qanun vətəndaşlara bir çox hüquq tanımışdır. Bunlardan biri də istehlakçı hüququdur. Və vətəndaş ümumiyyətcə istehlak dedikdə, bilirsiniz ki, bu vətəndaşlara dövlət tərəfindən bu istehlakçı hüququnu aktivləşdirmək üçün müəyyən müavinətlər, aidiyyatı üzrə qurumlar tərəfindən müəyyən qonorarların ayrılması da nəzərdə tutulmuşdur. Əgər qanunun imkan verdiyi tərzdə, bilirsiniz, o biraz geniş mövzudur, inşallah gələn mövzudur, bunu ətraflı danışaraq. Çünki o qonorarların müəyyən edilməsi, istehlakçı hüquqlarının həyata keçirilməsi vətəndaş tərəfindən həmin istehlakçı hüququ vətəndaşın tək özünə fayda verən bir məsələ deyil. Bu vətəndaş həm vergi ödəyicisinə çevrilir, həm dövlətin büdcəsinə hər hansı bir ödənişlər edir, vergi şəklində, digər şəkillərdə və s. və əlaxır. Buna görə də dövlətin birbaşa marağında olur ki, vətəndaş istehlakçı hüququnu aktiv edərkən ona ayrılmış qonorarlar, ona ayrılmış müavinətlər həm müəyyən etapda iqtisadiyyatın inkişafına müsbət təsir edən amillərdəndir. Həm vətəndaşın hər hansı bir məşğuliyyəti olur. Hər mövzuda bu insan dövlətlə vətəndaş arasında yaranmış münasibət, belə deyək də, belə çox dövlətlə vətəndaş arasında yaranmış münasibətin hər iki tərəfə bir faydası olur. İstehlakçı hüququ vətəndaşın aidiyyatı üzrə qurumlar tərəfindən təbii ki, bir çox qurumlar necə ki işinə bəzən səlahiyyətlərinə sui-istifadə edirlər. Vətəndaşın bu kimi hüquqlarını pozan bir çox qurumlar da var. Təəssüf edirəm ki, belə bir nüanslar var və onlara verilmiş səlahiyyətlərdən sui-istifadə edirlər. Bununla bağlı vətəndaşlar bilirsiniz ki, istənilən bir halda, yəni bu çox geniş bir mövzudur. Gələn verilişlərimizin birinə buna mən danışacağam. Amma bir mənalı bildirmək istəyirəm. Bir də danışarıq. İnsanların məsəl üçün götürülən vergi öhdəliyi var. Vergi öhdəliyini ödəmədiyi təqdirdə nə kimi problemlər yaranır? Təbii ki. Yəni bu istehlakçı hüququnun pozulması istənilən halda vətəndaşın pozulmuş istənilən bir hüququndan biridir və bunu pozmuş orqan barəsində ya məhkəmə müstəvisində və yaxud da həmin orqana nəzarət edən daha yüksək bir orqana şikayət etmə hüququ var və rəsmi qaydada xahiş edirəm hər bir Səndən halda rəsmi qaydada. Sənəd nə idi? Zəngimiz var mı? Zəngimiz var, olmalı. Bu zamanımız yoxdur. Artıq zənglər var, amma qoşa bilməyəcəyik. Hörmətli izləyicilərimiz, bugün artıq yavaş-yavaş biz proqramımızı yekunlaşdırırıq. Nurlan xanım, sizə dərin təşəkkürümüzü bildiririk. Hər zamanki kimi gəldiniz, izləyicilərimizi də bizdə məlumatlandırdınız, maarifləndirdiniz. Hüququmuzu bilməliyik, hüququmuz haqqımızdır və qanunları bilməmək hörmətli izləyicilərimiz bizi məsuliyyətdən azad etmir. Məqsədimiz, niyyətimiz nədir? Bu tezdən olan proqramının da, günlərin də, mənim də, bütün komandamızın da hər birimizin maarifləndirmək, məlumatlandırmaq, hər bir məsələ ilə bağlı istər həkimlərimiz, qonaqlarımız olanda, o cümlədən vəkillərimiz, hüquqşünaslarımız və digər qurumlardan qonaqlarımız olanda ətraflı şəkildə sizi maarifləndirmək. Bilək ki, harda, nə şəkildə addım atmalıyıq, harda, kimə müraciət eləməliyik, hansı bir problemin həlli yolu, çözüm yolu nədir? Dərd varsa, bunun dərmanı da var. Və milçəyin bir qanadında zəhər varsa, digər qanadında da antizəhər var. Sözsüz. Çox təşəkkür edirik Sənur Lana xanım. Minnətdarıq ki, dəvətimizi qəbul edib gəldiniz və dəyərli izləyicilərimiz həqiqətən hal-hazırda zənglərin ardı-arası kəsilmir. Vaxtımız çox məhdud olur. Biz deyirik, gələn həftə görüşürük efirdə yoxsa? İnşallah. Məmnuniyyətlə, həqiqətən bizim üçün çox böyük şərəfdir. Həqiqətən də bizim çox az qonaqlarımızla bu cür belə deyək də eyni fikirdə həmfikir oluruq. Həqiqətən də sizlə çox gözəl efirlərimiz keçir. İnşallah ardı-arası kəsilməsin təki. Və Azərin təklifi hələ də qüvvədədə hər həftə. Həmən o tərəfindəyim. Təbii ki, Nurlan xanım vaxt məhdudiyyəti var, amma indi vaxtınız olduğu təqdirdə çox istəyərik ki, həftənin bir gününü konkret olaraq biz yalnız hüquq gününə ayıraq, çünki bu mütləqdir, vacibdir. O qədər hüquqdan bağlı o qədər suallar var ki, sualların ardı arası kəsilmir. Hörmətli izləyicilərimiz, proqramımız burada öz işini yekunlaşdırır. Tanrı xalqımızı qorusun, Tanrı Azərbaycanı qorusun. Hər zaman öz birliyimizi, bərabərliyimizi nümayiş etdirək. Necə ki, vətən müharibəsində birliyimizi, bərabərliyimizi nümayiş etdirdik və zəfər çaldıq. O cümlədən bu koronavirus pandemiyası dönəmində də birliyimizi, bərabərliyimizi nümayiş etdirək. Tanrı xalqımız qorusun. Allah amanında.